Seni aktarıram verilişinin xüsusi sponsoru Medera Hospital. Sponsorları: uzman urolog Bəxtiyar Hüseynov, nevropatolog Jalə Qarayeva, doktor Bəhruz Səlimov, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetiks Klinikası, Aytən Sonsuzluq Mərkəzi və oftalmoloq cərrah Gülşən Dikmənin sponsorluğu ilə Səni aktarıram başlayır. Turalla Günel'in 3 uşağının aqibəti necə olacaq? Mən uşaqlarımı atmamışam. Zorla apardı uşağı. Efirdən sonra dəhşətli anlar yaşandı. Birazdan səni axtarıram da. Qətil gecəsi Aydanın atasının başına nələr gəlibdir? Dediyini studiyada deyəcəksiniz. O cinayətin tək şahidi sənsən. Səni axtarıramın 28 il öncə baş verən cinayətlə bağlı araşdırması. Qazaxıstandakı xalan niyə gizlənir? Şok detallar. Qızım, sənin ananı bu öldürübdü və cəzasını çəkməlidir. Müəllif, səni gözləyirik burada. Birazdan səni axtarıram da. Uşaq vaxtı atası tərəfindən atıldı. O mənim diyarımın bir hissəsidir. İllər sonra səni axtarıram da görüşdülər. O görüşdən sonra ata oğlunun başına nələri gətirdi? Qan donduran olay. Birazdan səni axtarıram da. Salam, xoş gördük sizə, əziz tamaşaçılar. Gözəl bir həftə diləyirəm hər birinizə. Artıq yeni ilin son günlərində görüşürük. Yeni ildə də o qədər gözəl uğurlar arzuluyuram sizlərə ki, son bu neçə gündə də yalnız və yalnız yaxşı xəbərlər vermək istəyirəm hər birinizə. Qonaqlarım var, onların təqdimatı ilə başlayacağım. Tez bizim dəyərlimiz Elmir Əkbər, bizim psixologumuz Elmir Əkbər studiyadadır. Nömrə 1 Psixologiya Mərkəzinin dəyərli psixologu. Bu arada sizə inanılmaz təşəkkür edirəm, Ezgi xanım. Həqiqətən də nömrə 1, siz ürəksiniz, nömrə 1-siniz, adınız kimi. O qədər gözəl sözlər eşidirəm sizdən. O qədər ora gələn insanları, ailələri mutlu edirsiniz ki, yəni mən xoşbəxt edirsiniz ki, mən buna çox sevinirəm. Çünki hər kəs bilir ki, bütün türk psixologlarının çalışdığı yeganə mərkəz Azərbaycanda nömrə 1 psixologiya mərkəzidir və sizi təqdim etməkdən də qürur hissi yaşayıram. Ezgi Şahin studiyamızdadır. Nömrə 1 psixologiya mərkəzinin uşaq və yeniyetmələr üzrə psixologudur. Digər bir dəyərli doktorum var burada, oftalmoloq. Gəldiyi ilk gün artıq səni axtarıram izləyicilərinin qəlbini qazanmış doktorumdur mənim. Gülşən xanım Dikmən studiyamızdadır. Xoş gəlmişsiniz. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Seymur bəy studiyamızdadır. Seymur Yusifli. Türkiyənin məşhur fizioterapevti və qeyd edim ki, mən hətta Türkiyənin deməyəcəm, artıq bu regionda hər kəsin sevdiyi, dünyanın müxtəlif ölkələrindən onu deyib gələnlər var. Ramazan Nasirli, Hacettepə Universitetinin doktoru, fizioterapevti və uzman doktoru deyəcəm. Xoş gəlmişsiniz hər biriniz. Keçən həftə digər bir qonağımız da var, gəlsin. Manşet Az Xəbər portalının baş redaktoru Əli Vəliyev studiyamızdadır. Gəl, Əli müəllim, Əli müəllim. Xüsusi təqdimat, onu xüsusi təqdim edirsin. Səni axtarıramdan gedib de, onu xüsusi təqdim edəcəyik. Keçən gün, keçən həftə yəni, hər kəs mənə yazdı. Hamı da dedi ki, xoş gedəm xanım, siz Turala qarşı haqsızlıq etdiniz. Özüm də bilmirəm ki, hansı haqsızlıqdan söhbət gedir. Əgər ana öz övladlarının arxasınca studiyaya gəlibsə, əgər ana öz övladını istəyirsə, mən Turala niyə haqsızlıq edim ki? Qardaşım, gətirib uşağı qoysun sığınacağa.
Niyə sığınacağa sən qoyursan uşağını? Əgər ana deyirsə ki, mən uşağıma baxıram. Əgər qaynana zəng eləyib deyirsə ki, mənim nəvələrimin sığınacaqda nə işi var? Mən öz nəvələrimə sahib çıxıram deyirsə, hansı haqsızlıqdan söhbət gedə bilər? Mən o ananı uşaqdan ayırsaydım, uşaqları sığınacağa versəydim, ana uşağı üçün bu studiyaya gəlib gözyaşı töksəydi, onda yenə mənə deyəcəydiniz ki, xoş qədəm xanım, siz haqsızlıq eləyirsiniz. Mənim bir sözüm var, Elmir bəy. Mən həmişə deyirəm və deyəcəyəm. Uşaqlar bütöv ailələrdə xoşbəxt ola bilər. Uşaqlar atanın, ananın yanında xoşbəxt ola bilər. Bütün ayrılan ailələrə aid etmirəm. Çünki zamanında mən də ayrılmışam, mən də tək başına uşaq böyütmüşəm. Amma mən daxil etiraf edirik ki, ailədə valideynlərindən biri olmasa, böyüdülən uşaqlar ağır travmalar yaşayır. Psixoloqlarım yəqin ki, məni fikrimi təsdiqləyəcək, çünki ən çox onlara müraciət edirlər. Mən isə həyat təcrübəmlə deyirəm. İndi nə haqsızlıqdan danışırsınız? Güneş studiyamızdadır, o uşaqları 5-ci gün verdim anaya. Ki götür, xatırlatmamız varmı? Amma öncə Güneli dəvət edirəm. Uşaqların anası, hansı ki 5-ci gün uşaqları mən verdim ona, gəlsin studiyaya. Gəl Güneli. Gəl, gəl, gəl. Gəl, niyə narahat sanki? Gəl. Gəl görüm harada. Tamaşaçın içində otur. Bax, elə keç orada otur. Birazca sıxlaşaq. Günel, var mı orada mikrofon? Biraz siz de o tarafa, ha, mikrofon yoktu. Aydan zahmet olmasa mikrofonu ver kızıma. Mən doğru edib uşaqları sənə verdim, düşünürəm ki. Niyə? Anadan yaxşı uşağa baxan olar? Təbii ki, deyil. Təbii ki, xeyir. Sən uşağını ata bilərsən? Xeyir, əsla. Atmışdın uşağını onda? Yox, atmamışdım. Biz o görüntüləri keşke ikili ekranda da versəydik 5-ci gün keçən həftə. Gəlin, öncə burada nələr yaşandı onu izləyək. Çünki yeni qoşulan tamaşaçılar var. Onlar da bilsin ki, söhbət nədən gedir. Yox, sən də baxdın. Uşaqların da yanında belə hərəkət eləsən, təbii ki, uşaqlar səndən qorxar. Birleştir. Ne oldu? Siz de mənim kimi düşünürsünüz? Qoşqədən xanım, o şərh yazanların o qədər də çox marağına deyilir, sonra necə olacaqdı? Tural, Güneyl, uşaqlar. Yəni siz bu məsələnin çətinliyini almışsınız çiyininizə, siz onlara dəstək olursunuz. O gözəl uşaqlar ki var, o görüntülər gəlsin, yəni bizim göstərilsin ikili ekranlarda, o görüntüləri göstərin. Yəni o uşaq, o cür uşağı olan ata və ana necə, yəni nə bilim, mən bilmirəm, ay Güneyl. Tural hardadır? Buradadır. Götür mikrofonu. O cür uşaqları, o cür gözəl uşağı olanlar, üzünü də qırtdırmısan, maşallah, maşallah. Tanımaq bura gələndə heç tanımadım, ey mən. Bəli, bəli, yəni, dəyişət, yəni, dəyişət. Dəyişibmi? Hə, valla. Efir dəyişdirir. Efir Həyat hekayələri sizi dəyişdirmir, amma efir dəyişdirir. Görsən də. Bax, həyat hekayəsi dəyişsə, tam fərqli olar, Tural. Orada mən 5-ci gündə, mənim anam çox həyəcan keçirmişdi. Çünki sən orada nələr demişdinsə, mənim anam mən evə gedəndə deyir ki, o cür
ailələrlə məşğul olma, sənə görə sabah gələcək, ay nə bilim bir şey olacaq. O nə artistliyidi sən elədin orada? Xeyr, mən artistliyi eləmədim. Bunu demə, neçə gündür sən mənim anama əsəb yaşatmışsan, bunu deyəcəm. Mən balalarıma bağlı bir insanam. Mən balalarımı atmaq üçün yox, sadəcə imkansızlıqdan, işsizlikdən. Yox, məni ittiham eləyirdin ki, mən bura köməyə gəldim, siz mənə kömək eləmədiniz. Bəs onda bu insanlara, bu 12 ildə nə qədər insana yardım etdim. Necə yəni, mən deyirəm ki, haqqı olana kömək eləyək. Mən deyirəm ki, belə deyək də, o həqiqətən də uşağını bir tərəfə çıxarmaq istəyənə kömək edək. Mən belə deyirəm. Siz nə deyirsiniz? Mən artıq da uşaqlarımı heç yana verəsə də deyiləm. Sığınacağı da vermirsən. Verməyəcək. Verməyəcəksən. Gördü, sığınacağı da vermir uşaq. Mən elə hesab edirəm. Bəs nəyə gəlir? Yox, Seymur bəy, elə o niyyətə gəlmişdi. Özü dedi, sözünü, fikrini demişdi açıq-aydın. Yox, sığınacaq vermək istəyir, elə də verə bilər də. Açıq-aydın Azərbaycan dilində demişdi, Çin dilində demişdi ki. Amma indi baş verən hadisələr, sonra Xoşqədəm xanımın, sizin dəstək olmağınız. İctimai qınaq, burada sənə aktarılan proyekti o qədər reytingli və güclü proqramdır ki, İctimai qınaq bunu bu yerə gətirdi. Yəni, hər halda o əslində bura gələndə övladlarını atmaq üçün gəlmişdi. Amma İctimai qınaq olmasa, o bu gündə uşaqlarına da risk gəlməz bura. Çünki nəzərə alın ki, burada 2 gündə vaxt olub, 5-ci gün, 6-cı gün, bazar günü, istirahat günü, hər kəs evdə olan vaxtlar olub. İnsanlar bunu tənqid ediblər, deyiblər ki, niyə övladlarını atırsan? Onun nəticəsi bax budur. Bizim yəni artıq sığınacağı qoymaq. Gəlin, özümüzü bir anlıq Tural bəyin yerinə qoyaq. Hər kəsin həyatda çətin anı ola bilər. Başa düşmək və anlamaq lazımdır. Ay, Seymur müəllim, onda hər kəs çətin anı olanda uşaqlarını atmalıdır. Atmalıdır, bu nə deməkdir? Baxın, orada sizin ona dəstək olmağınız, iş tapmağına kömək eləməyiniz, bunlar hamısı çox vacib faktordur. Geleceğin bir bireyi. Her istediğimde buraya atayım, dışarı atayım. Böyle bir şey olamaz. Bəli, ben her geldiğimde böyle şeyler görüyorum. Gerçekten doğru değil. Tamam, paranız olmayabilir. Herhangi bir destek isteyebilirsiniz ama hadi ben buraya atayım, şuraya atayım yapamazsınız. Çıkım gelim Xoşqədəmin evine, 3 uşağı getirin buraya. Harda saklasın o uşağı? Ama çocukları var, 3 tane. Kirayada kalıp, pulu yoktu. Uşaqlar suya koymalıyım. Evvel harda saklıyordu. Yani bizim koyak Tural Bey'in yerine, ben razı değilim. Yok Seymur müəllim, bəs evvel harda saklıyordu. Tam yanlıştı. Harda saklıyordu. Gelin Tural Bey'in yerine. Siz aile hayatı kuranda her şey 5-5 idi sizin ailenizde. Yox, çox şükür ki, normal. Yox, xeyr, siz başqa müqayisə etməyək. Nəyə görə müqayisə eləmək? O da sizin kimi bir insandır. Onun buna nə dəxli var? O da elə insan var ki, həyatı yaxşı gətirir. Yox, burada niyə sizi müqayisə etməyək? Mənim həyatı yaxşı gətirməyib də. Seymur bəy, bir saniyə. Çox gözəl gəlinib, keçinib, ağlı yerində, hər şey yerində. Əli, bir dəqiqə, Seymur bəy, bir saniyə. Gəlsin, işləsin də, işləsin, saxlasın. Əli bəy, nifrət etdiyim söz budur və sizin hər birinizdən bura gələn qonaqlardan da xahiş edirəm ki, lütfən mənə zərrə qədər hörmətiniz varsa bu sözü deməyin. Bu hansı sözdür? Məni filan kəslə müqayisə etməyin. Başa düşmədim. Biz Allahlıq. Siz bura gəlmişsinizsə, gəlib o kresloda oturmuşsunuzsa, siz oradakı insanlardan, mən oradakı insanlardan da, yəni tək sizi demirəm, ümumi deyirəm də, özümüzü alimmi sayırıq, artıqmı sayırıq onlardan? Dəfələrlə, yəni mən burada açıq deyim, elə bir söz olanda bu 12 ildə mən həmən adama münasibətimi anında dəyişirəm. Dostum da olsa, sevdiyim insan da olsa, ki məni bununla müqayisə etməyin, başa düşmədim. Siz Allahsız, sizi onlarla müqayisə etməyək. Sizin heç mi həyatda səhvimiz olmalı? Hər kəsin həyatı müxtəlifdir. Seymur müəllimin sözündə o həqiqət var ki, Seymur müəllim bilirsinizmi? O əziyyəti ilə, çətinliyi ilə. Heç kəs onu həyatda heç kəs siğortalamayıb. Yox, Seymur müəllim, bir dəqiqə. Məsələ odur ki, niyə görə? Mən Seymur müəllimin sözündə həqiqət onu görürəm ki, Seymur müəllim hamı əziyyəti ilə nə isə nail olur da. Əlbəttə ki, əziyyəti ilə nail olub siz də, o Seymur müəllim də, digər hamı ona görə, yəni hamı əziyyət çəkməlidir və əziyyət çəkənlə təbii ki, problemə düşənlərin içərisində böyük əksəriyyət o adam öz səhvidir. Öz səhvi olan kimi o nümunə ola bilməz axı. Seymur müəllim nümunə ola bilər, amma Tural nümunə ola bilməz. Yaxşı bir sözü var, o uşaqlar ərzə yazıb bu dünyaya gəlməyiblər. Bu pavilyonda bunu dəfələrlə təkrarlayıb. Ona görə də üzr istəyirəm sizdən, bəlkə məndən yaşda böyüksünüz ya kiçiksiniz, buna əhəmiyyəti yoxdur.
o uşaqları dünyaya gətirməmişdən qabaq onun cüzdanlarını düzəltmək lazım idi. Həm də əvvəl harda saxlanırdı? Heç kim qardaşım, heç kim anasının qarnından çıxanda imkanla və ya da savadla çıxmır. Necə? Heç kim anasının qarnından çıxanda imkanla və ya savadla çıxmır. De onu siz özünüz bizim yaşayışı var. Onu etiraf edin. Sizin belə çıxmasının gəliriniz kağızla qələmlə çıxırsa, mənim isə gəlirim başdan dəmirdən çıxır. Mən çöldə işləyirəm. Sən isti otaqda oturub işləyə bilərsən. Amma mən isə çöldə işləyirəm. Bilmirəm bizim pulumuz sizdən asar qazanırsınız. Siz də vaxtında oxuyardınız. Siz də əziyyətlə gecə yatmayardınız. Nə bilim indi kim şam işığında vaxtında ki, sözü var. Heç kim ağzına gəlməsin. Toxum acdan xəbər olmaz. Qələmdən vərəqdən çıxar. Nə qədər səs qınaq edin. Qınaq edən insanlar ki var, bir səhvi də olub da. İnsanlar belə şeylər odasından eləcə çölə gətirib vermirlər. Mən vermişəm. Oxumayıbsa, eləməyibsə biz bunu qınamalıyıq. Bəs bu sadəcə insan kimi anlamaq lazımdır. Bir-bir danışalım, lütfən. İndi görsən bizi necə ittiham eləyir. Bəs səhərdən avvamı idi, bəs səhərdən çörək qazana bilmirdim. Görürsünüz məni yeri burada. Ay Əli, Əli. Amma çörək qazanmaq olmur, ha? Haqdan danışanda. Ha. Ay Əli, Allah sənə kömək olsun. Yo. Haq deyən insan da düz olmur. Mən siz deyirsiniz. Gəl belə elə. Gəl belə elə. Sən uşağını atırsan, sən nə haqdan danışırsan? Burada bütün haqlar ölür. Uşaq. Məni nə qədər siz tənqid edin. Çox gözəl debat eləməyi bacarır. Bəli, elədir. Bir-bir, xahiş edirəm. Gəlin belə eləyək, tamaşaçıya hörmət edək. Burada əyləşən hörmət edək bir-bir. Dinləyək sonra o birimiz danışaq. Dinləyək sonra o birimiz danışaq. Amma Güneli də dinləyək. Bircə dəqiqə. Bir dəqiqə. Günel. Həyat yoldaşın haqlı mı oldu gəlib 3 uşağı buraya gətirdi? Xeyr, heç haqlı deyil. Xoşqan heç haqlı deyil. Çox, əslində utanç verici bir hərəkətdir bu. Utanç verici. Həqiqətən də. Yəni bura gələnlər kimsə itir axtarırlar. Bunu bilirik də, bu verilişə formatı budur. Yox, sosial budur. Problemlər üçün də müraciət edə bilər. Nəsə, ola bilər, yəni xəstəlikdən zadan. Amma ki, bu uşağın bir həftə baxmayıb, baxa bilməyib, gətirib bura qoyub, yəni karı satıb. Heç mi özündə günah görmürsən ki, Tural məcbur olub bura çıxıb? Üç dənə uşağı atıb getməmişəm, dayı, bilmirsən, danışırsan. Mikrofonu götürün. Atıb getməmişəm, ay dayı, qadan alım. Atıb getməmişəm. Mikrofon var mı? Dünya Ay dayı, atıb getməmişəm. Yanımda olmuşsan həmin vaxt. Hardan bilirsən? Nə çəkdiyimi hardan bilirsən? Mikrofonu yaxın. Göz görür də. Nəyi görürsən, ay dayı? Burada efirə çıxmışam, biri orada bir-birin yer, biri burada. Uşaq, üç gün anadan ayrılar. Deyin mənə. Cavab ver. Niyə ayrılmır ki? Nətər, kimsə anlaşır. Sən məcburi, nə bilirsən ki, o məndən məcbur alıb aparmayıb uşaqlarımı? Hardan bilirsən? Anadan ayrılmazmış ki. Uşaq vaxtı atası tərəfindən atıldı. O mənim diyarımın bir hissəsidir. İllər sonra səni axtarıramda görüşdülər. O görüşdən sonra ata oğlunun başına nələri gətirdi? Qan donduran olay. Birazdan səni axtarıramda. Bu arada mən indi Günelə sual verəcəm, amma bilirsiniz ki, Aydan bizim studiyamızdadır. 28 ildən sonra anasının qətlini törədən şəxslərlə bağlı bizə müraciət edib və həmən qətil gecəsi yoxa çıxan atası Elşadın və babasının axtarışı ilə bağlı studiyamızdadır. Və Aydan, sənə bir məlumat verim ki, həmən şəxs kirər ki var, hal-hazırda sənin doğulduğun evdə yaşayan və ananın qətlində şübhəli bildiyin şəxs, o bizim studiyamızdadır. Bir az sonra studiyaya daxil olacaqdır. Dəhşətdir. Yəni, 28 ildən sonra Aydan ilk dəfə həmən şəxslə üz-üzə gələcəkdir. Günel. 5-ci gün çox şey yaşandı. O yaşananlardan biri də həyat yoldaşım Turalla birlikdə üz-üzə gəlmən oldu, düzdürmü? Hətta 3 gün bir yerdə qaldı. Bəli. O otur aldı ki, mən onunla bir yerdə yaşaya bilmərəm dedi. Bəli. Yaşadın mı 3 gün?
Bəli, yaşadım. Uşaqlarıma görə. Uşaqlarım. Özünə də dedim. Özünə də dedim. Bəli. Çünki o gərək hər kəsin qarşısında məndən üzr istəsin birinci. Wow. Çünki ünvanıma elə sözlər dedi ki, yəni ki, baxsanız, yəni ağızlarına gələn hərə bir söz deyir. Mikrofonu götürsün. Gəl bura. Ki, üzr istəməli. Hər kəsin həyatda səhvi ola bilər. Böhlüyordu ki, o səhvi bağışlayaq. Ailəni qorumağa xatir. Uşaqlar üçün ailə qorunmalıdır, saxlanmalıdır. Dur orada, Günel, sən dur. Həyat yoldaşın deyir ki, hər kəsin qarşısında məndən üzr istəməlidir. Bəli. Bir yerə qayıdacaq, uşaqlarıma yenə də baxacaqsa, mən də boynuma düşəni eləyəcəm. Hansısa bir çətin vəziyyətdə yenə də tək etmək olmayacaqsa, mən sözsüz ki, üzr istəyirəm. Lazım edir. Çox gözəl, çox gözəl. Çünki bunu bir daha şeydir ki, nə mənim uşaqlarıma səndən yaxşı baxan olacaq, nə də məndən yaxşı. Nə oldu Əli, bir dərindən nəfəs. Yox, mən üzr istəməyini sadəcə alışdadım. Dedi ki, həyat yoldaşımın uşaqlarımın anasıdır. Onunla razılaşıram, bəli, doğrudan. Sən üzr istəyərdin. Situasiya fərqlidir burada, Xoşqədəm xanım. Mən bilmirəm, üzr istəyərdim yoxsa yox. Çünki, yenə deyirəm, ailə münaqişəsini ictimailəşdirib və burada da... Tural bəy, niyə fransızlar deyirlər ki, həmişə kişi qadından üzr istəməlidir. Əgər qadın günahkardırsa, kişi qadından üzr istəməlidir. Əgər kişi günahkardırsa, kişi qadından iki dəfə üzr istəməlidir. Ona görə bir kişinin bir qadından, özdə həyat yoldaşından üzr istəməyi böyük üzr. Mən öz həyat təcrübəmə görə onu deyə bilərəm. Üzr diləməsi nə anne, nə baba, çocuklar yəni. Şu an çocukları getirib özür diləməlisiniz. Bəli, bəli. Ezgi hanım, bir daha təkrar edin. Şu an bir-birinizdən özür diləməməlisiniz. Çocuklar gəlməyə, çocuklardan özür diləməlisiniz. Düzdür, eynən. Hər ikiniz, hər ikiniz uşaqlarınıza. Hər ikinizin üzr istəyəcəyi şəxslər, mən Ezgi xanımla, nömrə 1 psixologiya mərkəzinin psixoloqu Ezgi xanımla razıyam. Nə Əli ilə razıyam, nə Elmir ilə razıyam, nə səninlə razıyam Günel. Mənim razı olduğum bircə tərəf var, o Ezgi xanımdır. Çox doğru vurguladı, hər ikinizin üzr istəyəcəyi şəxslər o uşaqlardır. Onlara görə onsuz da bir addım atıram da. Hə, onlara görə barışırsan. Əlbəttə. Bəs onlara görə lazım deyildimi ki, elə Turalın yanında olmaq? Niyə qaçıb gedirdin, qızım? Dəfələrcə uşaqlarımı götürüb getmişəm, Xoşqədəm xanım. Uşaqlarımı atıb getməmişəm. Onda əziyyət çəkib. Dəfələrlə. İndi ki, mənə bir dəfə olmuyor, 8 dəfədir. Qarantiyanı verir ki, sən bir daha qaçmayacaqsan. 8 dəfədir çıxmışam, zorla uşaqlarım əlimdə alınıb. Yəni ki, atıb getməmişəm. Yəni ki, dəfələrlə olubdu. Heç kim, heç kim için bilmir, ailəsini bilmir. Ona görə buradan belə rahat danışıb, hər kəs bir şey deyə bilər. Siz qaçıb getməkdənsə, problemlərinizi danışmaqla, ünsiyyətlə, müzakirə ilə... Olmur, danışmaq olmur. Niyə olmur ki? Cəhd etmiş, etdiniz ki, olmadı. Olmur, cəhd etmiş, 8 dəfə çıxdı. Bəs indi niyə alınır? Bax, indi niyə alındı axı? Burada alınır da belə. Nə bilirsiniz ki, evdə yenə nəyisə dəyişmir? İstəmək lazımdır, xanım. Seymur müəllim, çünki kimlərinsə bəzən iştirak, müsbət mənada iştirak eləyib, müsbət mənada o iti bucaqları hamarlamağına ehtiyac olur da. Bəli, çox doğrudur. Yaxşı, o zaman Tural, barışıq mı deyirsiniz? Olsun mu bu barışıq? Günel, olsun mu bu barışıq? Təbii ki, uşaqlara görə olmalıdır. Haydi, görür. Amma burada Xoşqədəm xanım, üzr istəyirəm. Bu xanım əgər 8 dəfə indiyə qədər evdən hər dəfə gedibsə, 8 dəfə. Deməli, sizdə də problemlər çoxdur. Biz birinci bu qardaşımızda təbii ki, problemdən gedir. Problem hər əsəblərim pozulub. Əsas o da problem. Yaxşı, nömrə bir psixoloq. Gəlin belə eləyək. Əsəblərim pozulub, hə? Bəli. Əzgi xanım, onsuz da siz yetişkinlərlə məşğulsunuz. Hansı ki, belə deyək, ailə problemləri də gəlir. Həm Elanur xanımı, həm sizin yanınıza nömrə bir psixologiya mərkəzinə. Bilirsiniz ki, bizim orada mən hər gün bax elə ona görə üstünü belə vurğuluyuram, belə vurğuluyaraq deyirəm, nömrə bir psixologiya mərkəzinə gedin ailələr, əgər problemləriniz varsa gedin, gedin, gedin. İndi mən əgər sizi nömrə bir psixologiya mərkəzinə göndərsəm, gedəcəksiniz mi? Bəli, gedərəm. Çünki hər ikinizin ehtiyacı var, ona? Bəli. Hər ikinizin, həm Turalın, həm sənin. Və uşaqlar da sizə görə yaşadığı travmaya görə ehtiyac var, Ezgi xanım. Evet. Bu ailəni göndərək mi nömrə bir psixologiya mərkəzi? Mutlaka gəlməsi lazım. Zaten evet, barışabilirlər, amma yine eğer çocuğa travma verilecekse hiç barışmasınlar daha iyi.
Yani yine travma göreceksin. Önce bunu deyirəm, nömrə 1 psixoloji mərkəzinə göndərək sizi və bu arada da, bax bu bayram günləri də olacaq, nömrə 1 psixoloji mərkəzində iş gedir, davam edir və Türkiyənin ən məşhur psixoloqları yeganə Azərbaycanda nömrə 1 psixoloji mərkəzindədir. Nömrəni deyirəm, qeyd eləyin. Yazın, bir yerə yazın, bu nömrəni yazın. Sıfır, bu bir aksiyadır və bu aksiyanı mən xahiş elədim nömrə 1 psixologiya mərkəzindən. Orada çalışan hər kəsə təşəkkür edirəm ki, bu aksiyada iştirak edirlər. 051-563-0147 təkrar edirəm nömrəni və hətta Şahin, mən səndən xahiş edirəm, mən bu aksiya çərçivəsində bu nömrəni deyirəm deyə nömrəni də ora yazın ki, qoyun tamaşaçılar görsün, bunu qeyd etsin. Bu aksiya çərçivəsində hər biriniz gedin. Türkiyənin ən məşhur psixoloqlarının çalışdığı nömrə 1 psixologiya mərkəzinə 051-563-0147 təkrar edirəm 051-563-0147 artıq ekranda da yazılır görürsünüz bu aksiya çərçivəsində gedin ailəcə çıxar, bu ailə bura gələnə qədər o psixologiya mərkəzinə gedin və orada probleminiz əminəm ki, o cür peşəkar psixoloqların sayəsində siz artıq sən axtarama nə də digər yerə getməyəcəksiniz. Nəinki uşaqlarınızı, nəinki kəkəliyən yaddaşında, nitqində prohiperaktiv uşaqlarınız ki var, bu aksiya çərçivəsində mən deyirəm, pulsuz müayinələrdən keçirirsiniz. Eyni zamanda özünüz də gedin. Gedin ora ki, gəlib çıxmayasınız bura. Bugün deməyəsiniz ki, məndən üzr istə çıxdım milyonların qarşısına. Ay Günel, getsəydiniz ora Tural, hər gün efirdən elan etdiyim nömrəyə zəng edib. Və bu olmayacaqdı. Gəlin indi bir gözəl sarılsınlar da Şahin, düz deyil. Bəli. Bir belə o gözəl, belə bir gözəl, bir gözəl sarılsınlar. Uşaqlar da burada. Hə. Bir uşaqlar buradadır mı? Gətir. Bugün Tural'ın ad günüdür. Tural'ın ad günüdür. Ay, ay, gözəl bir musiqi ilə. Yaşıl gözlü mələyim gözlərə bax gözlərə maşallah deyək uşaqlara bir maşallah deyək. Atacan təbrik edirəm səni. Atacan səni təbrik edirəm. Ay ya. Və sən qızım? Atacan təbrik edirəm səni. Atacan təbrik edirəm səni. Sizdən xahiş edirəm, uşaqları öz ambisiyalarınıza qurban etməyin. Bu uşaqlara travma yaşatmayın, Günel. Günel, xahiş edirəm sizdən. Yalvarıram sizə, sizin timsalınızda bütün ailələrə deyirəm. Bu uşaqları məhv etməyin. Bu uşaqları siz, bir dəqiqə, sakitlik. Lütfən etməyin. Niyə itiraz edirdiniz?
Neye etiraz mı ettiniz bu barışma? Ve bu aileni elə belə bir araya getirmedik biz. Gəlin bir öncə danışaq. Mən deyim. Bu ailə elə belə birləşmədi. Mən buradan Əli Osman Qədimbəyliyə təşəkkür edirəm, bizim dəyərli neyrocərrahımıza. Həftənin 5-ci günü bir nəfər belə deyək də kənarda dayanmadı. Vəkilimiz Seymur bəy, psixoloqumuz Elmir müəllim, Əli Osman bəy. Saatlarla mənim otağımda bu ailə ilə söhbət etdilər. O görüntülər hətta ekranda var. Mən bilmirəm, bizim otaqdakı o söhbətlər ekranda göstərə bilirsinizsə göstərim. Bu nə səsdir? Ay mənim səs rejissorum. Ay mənim səs rejissorum. Ay Allah, bir bilsəz nə əziyyətlər çəkirəm. Bir bilsəz nə əziyyət çəkirəm. Mənə yazığınız gələr, belə ortaya qoyub ağlayarsınız. Vallahi düz deyirəm, inanın mənə ki, yəni bunu mən məcbur oldum, artıq efirdən deyirəm ki, əziyyətimi bir bilsə tamaşaçılar. Deməli belə, 5-ci gün həqiqətən də, yəni mən sizə təşəkkür edirəm, mən tək olmadım, Seymur müəllim, Elmir bəy. Bizi indi bilmirəm, izləyə bilirmi Əli Osman bəy ya yox, hər birinizə təşəkkür edirəm. Əli Osman bəy götürdü, apardı, qəşəng uşaqları geyindirdi, kecindirdi o görüntüləri, bax görürsünüz. Yəni, dedi ki, qoy bayram hədiyəsi olsun ailəyə. Bu ailə bəlkə yıxılıbdır, onların əlindən tutaq, qaldıraq, barışdıraq, nə lazımdır kömək edək. Seymur bəy dedi ki, Xoşqədəm xanım, mən işə düzəldim. İşə düzəldim mi? Nə bax başdı? Danışmışam, heç bir problem yoxdur. Bayramdan sonra çağırılacaqsan, əlaqə saxlayacaqlar, sadəcə mənə əlaqə telefonunu versin. Əlaqə telefonu versin, aidiyyat adamlara verəcəm. Efirdə, indi reklam arasında deməli bəli, alırsınız bəli. Bunu. İşə düzəltdik, Turalı, mən səs eşitmirəm. Ay, səs rejissoru. Oy, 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 ay Allah. Ay Allah, mədəzi. Ay Allah, ay Allah, dəyişət. Deməli, belə... işimiz düzəlir. İşə düzəltdik. Təşəkkür edirəm. Psixoloji problemi artıq da Elmir bəyin əlindən alaq. Nömrə 1 psixologiya mərkəzinə gedəcək, ailə olaraq gedəcəksiniz. Həm uşaqlar, həm özünüz. Əlimizdən nə gəlirsə eləyəcəyik. Nömrə 1 psixologiya mərkəzinin o məşhur türk psixoloqları da baxacaq. Mən bunu edirəm. Amma sizdən bircə dənə ricam var. Bu uşaqları oyununuza qurban etməyin. Olar mı? İndi gedin, çöldə gözləyin, bütün o köməklikləri eləyəcəyiz. Allah köməklik olsun. Allah razı olsun. Ailənin üzərində möhkəm dur. Burada sənə aktarım. Eşitdin Tural, ailənin üzərində möhkəm dur. İkinci dəfə də belə bir hal baş verməsin. Bu dərs olsun, sonuncu dərs. Doğrudur. Sonuncu dərs olsun artıq. Gedin. Dəhşətdir vallahi. Bu çox gözəl mənzərədir, Xoşqədəm xanım. Mən indi hal-hazırda yəni bir sayt rəhbəri olduğuma görə bir statistika deyim ki, indi boşanmaların sayı artır. Siz də neçə illərdir 20-25 illik qəzet baş redaktorsunuz, bilirsiniz. İndi boşanmaların sayı artır. Bu çox gözəl təşəbbüsün səbəbkarı sizsiniz. İnşallah ki, yəni kömək edə biləcəyik ki, ailəyə, amma mənim nəsə güvənim yoxdur. Mən sponsorlarımıza təşəkkür edəcəm. Xüsusi sponsorumuz Medeira Hospitalına təşəkkür edirəm. Bugün Medeira Hospitalının məşhur fizioterapevti Ramazan Nasiri studiyamızdadır. Skalyoz, kifoz, uşaq serebral filici xəstələrinin reabilitasiyası, idman travmaları, əl, çiyin, diz əməliyyatlarından sonraki reabilitasiyanı istəyirsinizsə, Hacettepə Universitetinin məzunu uzman doktorumuz, Türkiyənin və regionun ən məşhur belə deyək fizioterapevti Ramazan Nasirliyə müraciət edə bilərsiniz. Nömrəsini deyirəm, qeyd edeyim, bayram günləri də çalışacaq. 055-690-1804 təkrar edirəm, 055-690-1804.
18-04 əlaqə nömrəsidir. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Qərb bölgəsində olanlar, Gəncə ətrafı rayonlarda yaşayanlar, irsi xəstəliklərin təyini, ana bətinindəki dölün genetik və irsi keçişinin təyini, ultrasəs müayinə, magnet rezonans tomografiya. Bax, bu kimi belə deyək, deməli, xidmətlər istəyirsinizsə, gəlməyin Bakıya, çünki Gəncədə məşhur bir İstanbul Genetik Klinikası var. Ən belə deyək, gözəl laboratoriya Gəncədədir. 050-885-7007 050-885-7007 əlaqə nömrəsidir və təşəkkürüm var bizim dəyərli doktorumuz, göz doktorumuz, oftalmoloqumuz Gülşən Dikmənə. Qeyd edeyim ki, Türkiyənin Koçeri Universitetində uzun müddət çalışıb və qeyd edeyim ki, Hindistanla ixtisaslaşıbdır. Bax, bu cür gözəl və peşəkar doktorumuzun yanına bütün göz əməliyyatlarınızdan, çəp gözlükdən tutmuş, eksimer əməliyyatlardan tutmuş, katarakta, mirvari suyu, bütün göz əməliyyatlarını bizim bu mələk kimi gözəl, peşəkar doktorumuza etibar edə bilərsiniz. 055-352-5577 təkrar edirəm nömrəni. 055-352-5577 bayram günlərində də çalışır. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. Başqa ölkələrə getmək lazım deyil. 10 il, 20 il, 30 il uşağınız olmursa nə İranı, nə Turanı gəzin. Regionun ən böyük sonsuzluq mərkəzi Azərbaycandadır və rəhbəri də Aytən xanımdır. 050-455-82-82 050-455-82-82 əlaqə nömrəsidir. Bayram günləri də çalışacaqlar. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Türkiyənin ən məşhur psixoloqları məhz nömrə 1 Psixologiya Mərkəzindədir. Hiperaktivliyi uşaqlarınızda varsa, kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, elə ailələrdə bax gördüyünüz bu kimi problemlər varsa, siz hara gedəcəksiniz? Təbii ki, ölkədə bir nömrəli psixologiya mərkəzi olan Türk psixoloqlarının çalışdığı nömrə 1 psixologiya mərkəzinə 051-563-0147 təkrar edirəm. 051-563-0147. Və bir nəfəri mən dəvət edəcəyəm bura, onun adı Rəmzidir. Sənə axtarımın tamaşaçıları, diqqətli tamaşaçıları onu xatırlayır. İllər öncə, deməyəcəyəm, çox yaxın tarixdə sənə axtarıma atasını tapmaq üçün müraciət etmişdik. Və günlərin bir günündə bu görüş baş tutdu, ata ilə oğulu bir araya gətirdik. Bugün həmən şəxslə bağlı bizə başqa bir insan müraciət etdi. Başqa bir xanım müraciət etdi. Ki, Xoşqədəm xanım, sizin atası ilə görüşdüyünüz Rəmzi ilə bağlı məlumatım var, dedi. Studiyaya daxil ola bilərmi? Buyurun studiyaya. Buyur Rəmzi. Tamaşaçılar, heç bir şey daha. Uşaq vaxtı atası tərəfindən atıldı. O mənim diyarımın bir hissəsidir. İllər sonra səni axtarıramda görüşdülər. O görüşdən sonra ata oğlunun başına nələri gətirdi? Qan donduran olay. Birazdan səni axtarıram da. Davam edirik əziz tamaşaçılar. Rəmzini səni axtarıramın tamaşaçıları çox gözəl xatırlayır. Xatırlamayanlar üçün qısaca bir xatırlatmanı izləyin ki. Əliyev Rəmzi Xudavirci oğlu, 26 yaşım var. Atam Əliyev Xudavirci İskəndər oğlunu axtarıram.
Hazırda heç bir sənədim yoxdur deyə miqrantların saxlanıldığı məntəqədəyəm. Ata, fikirləşmə ki, səni hansısa bir problemə görə axtarıram. Onkoloji xəstəyəm. Həkimlərin dediyinə görə bir neçə ay ömrüm qalıb. Mən xəstəliyim haqda burada heç kimə heç nə deməmişəm. Ağrımı, acımı istəməmişəm ki, kimsə bilsin. Hər şeyə rəğmən səni sevirəm. Ata, gəl keçmişi unudaq, qalan bir neçə ay ömrümü bir yerdə yaşayaq. Niyə bəs axtarmadın bu qədər illər? Niyə axtarmadın? Axtardım, xoşqədim xanım. Axtardım. Paralarda axtardım. Lazımsız yerlərdə. Lazımsız yerlərdə. Arxaya bax. Bir şey danışmıram. Rəmzinin beynində şiş var. Onun ən böyük arzusu atasına qovuşmaq idi. Heç bir sual verməyəcəyəm. Nə Rəmziyə, nə sənə. Get. Get. Rəmzi son günlərini atasının yanında keçirmək istəyirdi. Mən ümid edirəm ki, Rəmzi çox yaşayacaq. Möcüzə sahibi Allahdır. O, bəlkə də müalicəsi də olacaq, hər şey yaxşı olacaq və uzun illər üzünü görmədiyi atası ilə uzun illər bərabər birlikdə yaşayacaq. Milyonlarla tamaşaçı göz yaşına boğulmuşdu. Milyonlarla tamaşaçı. Amma keçən gün, yəni keçən həftə mənə bir zəng gəldi ki, Xoşqədəm xanım, sizin atası ilə Rusiyadan gətirib görüşdürdüyünüz Rəmzi ağır vəziyyətdədir. Bloklarda yatır, şok oldum. Mən bunu Naxçıvana yola salmışam. Mən bunu atasının yanına yola salmışam. Axı, necə ola bilər ki, bunun bloklarda yatsın. Sözün açığı inanmadım və əməkdaşımızı göndərdik. Görün, harda tapdıq. Rəmzi, niyə buradasın? Evim yoxdur, deyirsən. Bəs biz sənə axı atana təhvil vermişdik. Hara oldu atan? Atası imtina edib. Axı atan demişdi ki, səni Naxçıvana götürəcəm. Bəs nəyə görə sənən imtina elədi? Mən özüm də bilmirəm, deyir. 2020-ci ilin iyun ayından etibarən sən küçələrdəsən. Bəs Naxçıvandan necə qayıda bilir? Atam deyir, mənə özü bilet alıb, öz əli ilə məni küçələrə atdı. İnsanlar deyir, mənə hər cür köməkliyi göstərirlər. Üst baş alırlar, istipaltar alırlar, yemək alırlar, yatmaq üçün mənə yorğan döşək alırlar. Nəyə görə bəs danışa bilmirsən? Bir il qabaq narkomanlar tərəfindən döyülüb. Əlində telefon var idi və telefonu əlindən aldılar. Ondan sonra artıq danışa bilmirsən, düzdür, o vaxtdan sonra. Xoşqədəm xanım, mənə kömək göstərin. Xahiş edirəm, məni sığınacağa yerləşdirin. Mən şokdayım. Mən danışa-danışa ata ilə görüşdürdüyüm bir nəfər oturub burada. İllər sonra. Rəmzi. İndi Rəmzi bu studiyaya necə gəlib? Ay Allah, dəhşətdir bu. Artıq danışa bilmir. Halbuki mən onu atasına
danışaraq vermişdim. Yəni bir də tamaşaçılar baxsın. O görüntüyə bir də baxsın. Onun müraciəti ki var bizə. O müraciətini izləyək. Atayev Rəmzi Xudavirci oğlu. 26 yaşım var. Atam Əliyev Xudavirci İskəndər oğlunu axtarıram. Hazırda heç bir sənədim yoxdur deyə miqrantların saxlanıldığı məntəqədəyim. Ata, fikirləşmə ki, səni hansısa bir problemə görə axtarıram. Onkoloji xəstəyəm. Həkimlərin dediyinə görə bir neçə ay ömrüm qalıb. Mən xəstəliyim haqqında burada heç kimə heç nə deməmişəm. Ağrımı, acımı istəməmişəm ki, kimsə bilsin. Rəmzi. Neçə müddətdir Bakıdasın? Dəhşət yazaraq mənə cavab verir. İlahi, biabırçılıq. Bir il yarımdır yazıb. Bir il yarımdır. Bir il beş aydır buradadır. Yaxşı, necə oldu ki, atan səndən imtina etdi? Dəhşət, bir abırçılıq gör, nə günə qoyub, Yəni, bilsəydim ki, bu oğlanın başına bu oyun açacaq ata, mən onu gətirməzdim. Təsəvvür edirsiniz, sapsağlam oğlana, ay, Xudavirdi. Adı Xudavirdi idi də onun, hə? Mən sizə müraciət edirəm, mən sizə sağlam bir oğul verdim, siz neynədiniz? Siz bu insan küçələrdə yaşayır, bloklarda yatır. Başqa insanlar ona çörək verir, yemək verir, paltar verir. Qohum əqrabası eldən, obadan, xalqdan utanırmı bu görüntüləri görəndən sonra? Bir şey olsa təbii ki, bu vəziyyətə salmazlar öz övladlarını. Nə səbəb ola bilər, ay Seymur müəllim, burada səbəb ola bilər. Heç bir səbəb ola bilməz. Biabırçılıqdır. Onun yeganə səbəb olur ki, onlar artıq, nə bilim, qərblərində, ürəklərində... Deməli, yazıbdır ki, bir il əvvəl mənə pasport düzəltdilər, bilet aldı və məni yolladı Bakıya. Öz əlləri ilə yola salıbdır. Başından eləyib. Başından eləyib. Və deməli, bir il əvvəl atası, yəni Xudavirdi, pasportunu düzəldir, sonra onu bilet alıb göndərir deməli, Bakıya və deyir ki, Artıq özün yaşa. Biraz yaxından bir göstərsin operatorlar. Siz təsəvvür edirsiniz, bu nə deməkdir? Dəhşət. Heç bir Bakıda, heç bir əlaqəsi olmayan, mən demirəm, bu yaşda oğlanı ata saxlasın, mən bu sözü deyə bilmərəm. Amma mənim deməyim odur ki, yəni heç bir yeri tanımayan, bilməyən bir övlada, yaxşı, onda niyə qəbul edirdin sən oğlunu? Sən onda niyə qəbul edirdin oğlunu? Niyə bunun həyatını məhv edirdin? Bu da gəlib düşüb narkomanların əlinə və döyüblər, başına vurublar, indi artıq danışa bilmir. Beynində də şiş var. Nə qədər ömrü qalıb onun? Yəni, bir ata uşağı necə bir davrana bilər? Biraz hündürdən danışın, Gülşən xan. Yəni, bir, yəni, xəstə uşağının ata yaşı neçə olursa olsun, Yəni, xəstə uşağı necə ata bilərsən küçüyə? Bu soyuqda yazıq necə yaşayacaq? Bloklarda yaşayır, yəqin o görüntüləri görürsünüz. Baxın, dəhşət. Bir dil bilmir, heç aramı tanımır. Danışa bilmir zaten. Nə deyir? Nə deyir bu? Şıram. Ay, ay. Ay Allah. Vurub narkomanlar vurub. Narkomanlara üzün Necə göstərir, qarnın göstərir ki, deyir, məni belə deyir, vurdular, küçədə döydülər, əlində telefon olub, telefonu almaq üçün, hə, Sabir elə dedi. Nə üçün döydün, narkomanlar səni necə parkda yatırmış Baksovetdə, deməli, orada deyir, narkomanlar gəlib, döyüb, əlindən telefonu alıb və xəstəxanaya apardılar, hə, səni. Deməli, həkim deyibdir ki, beyin sirkələnməsi olub, ona görə danışığını itirib. Nə oldu, Əli? Şoka düşdün. Xudavirdini xatırladın, Əli? Bəli, xatırladım. Səhv eləmişsə, Naxçıvandan idi. Çünki mənim burada prodüser işlədiyim vaxtlarda idi. Çətinliklə tapıb onu əməkdaşlar gətirmişdilər. Mən başa düşə bilmirəm ki, Naxçıvan kimi bir yerdə elə belə bir gözəl oğlan elə orada elə bu təsərrüfatda işləyə bilərdi, ata kömək eləyə bilərdi. Nə üçün ata? Atanın məqsədi uşağı başından eləmək olubdur.
Axı, Rəmzi, bəlkə işləmək istəməmsən Naxçıvanda. Vicdan yox, maraqlıdır. Olsa bu hərəkət eləməzdi. Aa, dəhşətdir. Xudaverdi ilə bir bağlantı yaradaq Şahin. Biabırçılıqdır. Ya Şərur, ya Şərur, ya Babəşdən olmalı idi o. Mən belə xatırlayıram. Yazırdı ki, Rəmzi yazır ki, mən orada işləyirdim. Aa, deyir, mən orada işləyirdim, amma atam yox. Belə çıxır ki, atasını... Atana sən kömək eləyirdin. Gördünüz, mən sizə deyirəm. Yaxşı, bəs səbəb nə idi ki, səni yola saldı Bakıya? Yabırçılıq dəhşətdir. Nədir? Şey, bu nədir? Mən başa düşmədim. Mən deyir, orada işləyirdim, amma atam işləmirdi. Mən? O deyir, balıq tutmağa gedirmiş. Mən istəyirəm, Xudaverdi də bağlansın, çünki bilmək istəyirəm ki, yəni, necə eləyək, nə tər eləyək, valla dəhşət içərisində. Birləşdirirəm, gətirirəm, deyirəm ki, gedin, sonra da bunlar belə illər sonra sən oğlunu tap, oğlanı tap, ver ataya, ata onu gətir Azərbaycana və indi də şikəst elə, onsuz da ağır vəziyyətdə idi uşaq, indi də şikəst heç danışa bilmir. Yəni, mən nə deyim? Əslində, Xudaverdinin də bəlkə deyəcək sözləri var. O bağlanana qədər mən istəyirəm ki, bizim dəyərli doktorumuz Mircəlal bəy dəvət edəm studiyamıza. Çünki onun gəlişinin bir məqsədi var bura. Mircəlal bəy, buyurun studiyaya. Bizim dəyərli doktorumuz, qeyd edim ki, onu hər biriniz tanıyırsınız. Sən axtarıramla Mircəlal Kazimi, tibb üzrə fəlsəfə doktoru. Buyurun, xoş gəldiniz. Deyirəm ki, heç də, sən axtarım da, hamı onu tanıyır, neçə-neçə insanlarımıza burada yardım etdi, neçə-neçə qaraciyər köçürməsi, böyrək köçürməsi, hamısını bərabər həyata keçirdik. Gəlin, xoş gəlmişsiniz. Yeni studiyaya, yeni məkana, xoş gəlmişsiniz. Xoşuz gəldi studiyamızda. Möhtəşəmdir. Hə, mikrofon var yanınızda, yoxdur. Aydan, hə, var. Sizin də... Bu sezonda ilk dəfəsinə görüşürük. Əslində, studiyanız da çox xeyirli olsun. Təzə kanalınız da xeyirlisi olsun. Əslində, bu məkanda onsuz da ən profesional şəkildə bu işi sizlər aparırsınız. Gələn ildən də, bu ildə artıq il bitir. 2-3 gün qaldı. 2-3 gün qaldı. Gələn ildən sizə xeyirli, daha gözəl işlər nəsib daha olsun. Daha gözəl işlər. Uzun, uzun müddət bərabər əməkdaşlar. Onsuz da ki, yəni, reyting öz yerində, yəni, heç reytingi qoyuram kənara, onsuz da ki, bu belədir də. Mən haradayam, sordum. Az xəstələrimizə də bərabər faydamız dəymədi. Bəli, sizin sayı çox insanlar da faydalandı. O mən indi haradayamsa, hara gedirəmsə, gedib o Qaraxan müəllimin bir sözü var idi. Həmişə deyirdi ki, gedib o bir dənə Nərimanovda bir dənə heykəlin yanında da deyansa o reytingsi. Onları qoyuram kənara, söhbət ondan getmir. Əsas odur, işimizdir. Biz insanlara əgər yardım edə biliriksə, işimiz də kimlərəsə kömək edə biliriksə, bu bizim üçün böyükdür. Mən yeni ildə, gələn ildə böyük-böyük işlər görməyi hər birimizə arzulayıram. Rəmzini yəqin siz də xatırlayırsınız da. Bəli. Atası ilə görüşdürmüşdüm. Sap-sağlam uşaq vermişəm. Uşağı indi danışa bilmir. Oğlan indi danışa bilməyərək bloklardan tapıb gətiriblər. Amma Mircəlal bəy üçün, Mircəlal bəyin bura çağırılmasında bir məqsədim var. Dedim axı ki, biz reytingi də, baxımlılığı da hər şeyi qoyuram kənara. Azərbaycanın ilk sosial, ilk axtarış layihəsi olaraq minlərlə insana yardım etdik. Və bu gündə bir balam mənə müraciət edib. Ayşə balam, gözəl balam. İzləyək həmən sujeti. Elədim, Ayşə 2011-ci ildə Sumqayı şəhərində anadan olubdu. Doğulan bir gündən bu uşaq çox narahat olub. Bizim arzularımız xəstəxana qapılarına açıldı. 2 ildən sonra uşağın qarnında böyümələr əmələ gəldi.
2014-cü ildə biopsiya elədilər. Qaraciyərin fibrozu, sirrozu diagnozu gəldi. Bilmədik, neyniyək bu uşağı axırda Türkiyənin Malatya şəhərinə göndərdilər. Ancaq müalicə ilə bizi yola verdilər, gəldik. Bu il elə bil oktyabr ayının əvvəlləri gördük ki, uşağın qarnında böyümələr əmələ gəlir. Qaraciyər həkimi var, Mircəlal Kazımı, onun qəbuluna getdik. O da bütün yoxlanışlardan sonra, analizlərdən sonra dedi ki, uşaq təcili əməliyyat olmalıdır, qaraciyər dəyişdirilməlidir. Əməliyyat xərci 45 min AZN olduğuna görə bizim də imkanımız, gücümüz çatmır. Elə xəstəlik var, sağalmazdır. Əgər bu xəstəlik sağalandırsa, mən hərdən gəlib görürəm ki, ata-ana bir küncə çəkilib ağlayırlar. Ümidsiz baxan atanımı fikirləşim, ananımı fikirləşim. Zəhv gələn kimi, deyirəm görən Ayşəyə nə oldu? Mənim adım Ayşədir. Mənim 10 yaşım var. Dərmə atmaqdan yorulmuşam. Mənim qarnım gün keçdikcə böyüyür və mən həyətə düşə bilmirəm. Başqadan xalqa, nə olar, mənə kömək edin. Başqadan xanımdan xahiş edirəm. Mən nənəyəm, mənim körpə balam. Elə bil qabağımız da üzülür. Hamıdan kömək istəyirəm, balam üçün. Cəlal bəy, xatırladınız mı Ayşəni? Xatırladım təbii ki. Səhv eləmirəmsə 14-cü ildə ilk dəfə ailə ilə görüşmüşdük biz. O zaman ailəsi burdadır. Bəli. Anası hardadır? Burdadır. O zaman da qaraciyər çatışmazlığına əziyyət çəkirdi. Amma əməliyyatı təcili deyildi. Bir ailə saniyə. Biz... Mikrofonu 2014-də mi apardı? Ondan sonra getməmisiniz mi doktorun? Yani? Ondan sonra Türkiyə yapardı. Malatya şəhərinə. Neçə uşağınız var? İki. O birisi? Sağlamdır. Bəs Türkiyədə nə dedilər? Orada müalicə alırdı. Deyirdilər, 6 aydan bir gətirin, yoxlanışa nəzarətdə qalmalıdır bizdə. Apardınız mı? Aparırdıq. Hər, nə vaxt deyirdilərsə aparırdıq. Sonra pandemiyaya görə apara bilmədi 2 il. Dəyişmək üçün nə qədər pul istəmişdilər sizdən? Orada 60 min dollar səhv eləmirəm səhvləmiş. Mən yadımdan çıxacaq, indi Ayşəni dəvət edəcəyəm studiyaya. Bizim Türkiyədə balaca balamız var, 3 yaşlı balamız ilik nəqli olunması üçün orada 70 min yığılıb, 80 min qalıb. Mən hər birinizdən xahiş edirəm bank hesabını görün. Nənəyə bax, nənə bu deyək, nənə budur. Bütün günü gəlir sən axtarramda oturur bu qadın. Bütün günü onun o göz yaşlar. Təsəvvür eləyirsiniz, bu qadının bir dəqiqə zamanı yoxdur. Bu qadın gecə gündüz yazır. Bu qadın bir-bir burada gördüyü bir tanınmış insan varsa qarşısını kəsir. Deyir, nə olar Instagramda paylaşın. Nə olar sosial şəbəkələrdə paylaşın mənim nəvəm. Bax, nənə budur mənə görə. Nəvəsi üçün mücadilə verən nəvə, nənə budur. Budur və həqiqətən də Allahdan tək arzum var ki, gələn ilin ilk günlərində deyim ki, ay ana, o 80 min də yığıldı, nəvən sağlamlığına qovuşacaq. Ana kimi deyək, mikrofona zəhmət olmasa, mikrofon varsa yanınızda götürün, mikrofonu verin.
Bu nənəyə baxın, bu nənəyə baxın. Elə bil anadır, heç analar öz övladları üçün. Valla gördünüz də biraz öncə Güneli burada. Yəni analar belə övladlarını aparıb hara gəldi atırlar. Nənə isə övlad üçün qapı qapı gəzir, küçə bə küçə gəzir. Allah Allah sizi korusun Xoşqədəm xanım. Mənim səsimə səs verdiyiniz üçün Allah Allah sizi var eləsin. Allah sizi əsir eləməsin. Mən balama yardım edeyim. Vəziyyəti get-get ağırlaşayım. Hər gün danışıram, dözə bilmirəm. Allah sizi korusun. Mən hər birinizdən rica edirəm. Balaca balama yardım eləyək. Bax, veriliş boyu da xahiş edirəm. Yəni, gedir, diqqətlə baxın efirə. Orada bank hesabını görürsünüz. Kimin gücü nəyə çatırsa, 1 manat, 5 manat, 10 manat, fərq etməz. Əsas odur ki, sizin ürəyinizdən gəlir yardım etmək. Əsas odur ki, siz o dama-dama göl olar. Siz hər birinizin ürəyinizdən nə keçirsə, gücünüz nəyə çatırsa etdiyiniz köməklə biz balaca bir balamıza kömək edəcəyik. Valla, burada həkimlərimiz görün nə qədər insana yardım edir. Bugün elə Gülşən xanım var mı burada təşəkkürə gələn? Göz doktorumuz, bizim oftalmoloqumuz, bizim belə deyə o Hindistanda ixtisaslaşıb, uzun müddət Türkiyədə çalışıb. Var mı? Varsa gəlsin, təşəkkür üçün gəlsin. Nə qədər insanlara yardım edir? Təşəkkür üçün gəlibsə, gəlsin studiyaya. Və bu arada bizim aksiyalarımız davam edir. 051-563-0147 nömrə 1 psixologiya mərkəzinin nömrəsidir. Siz bu bayram günlərində zəng eləyin, uşaqlarınızı aparın. Niyə gəlmirsiniz? Əzizim, sizi mən mi gətirməliyəm gəlib ora? Ay, izləyək sujeti. Bu bugün səni axtarırım verilişindən bizə müraciət edən iki pasiyenti müayinə etdim. Bu pasiyentlər səni axtarırım verilişindən Xoşqədəm xanımın ad günü münasibəti ilə əməliyyat edəcəyimiz pasiyentlər sırasından müraciət etmişdilər. Pulsuz aksiya keçiririk ki, 13 nəfəri əməliyyat etmək və onlara dünya işığı vermək üçün. Və başlayırıq bu iki pasiyentin əməliyyatı ilə. Bugün hər ikisini əməliyyat edəcəm. Hər ikisinin gözündə ifrat dərəcədə yetişmiş mirvari suyu var və hər ikisinin də gözündə lens implantı edəcəm. İnşallah çox yaxşı görmə əldə edəcəyik. Mən verilişə baxanda neçə vaxt idi bu əziyyəti çəkirdim. Gözümdə ağrılar, gözüm görməməyə başladı. Mən özüm bu dəqiqə həyəcan içərisindəyim. Gözləyirəm, sevinirəm ki, mənim gözüm nuru alacaq, nurlanacaq. Gözəl gözlərdən mənə də qismət olacaq yenidən. Çox sağ olsun həm Xoşqədəm xanım, həm də həkimimiz Gülşən xanım. Xoşqədəm xanıma, Gülşən xanıma böyük-böyük təşəkkürlər edirəm. Allah onları var eləsin, Allah onların can sağlığı, uzun ömür qismət eləsin. Hələ inana bilmirəm ki, mənim gözümə nur gələcək. Allah onu min putaq eləsin, Allah onu həmişə xoşbəxt eləsin. Doktorumuzu bir alqışlayaq. Gülşən xanım, gəlin bura. Mən təşəkkür edirəm. Gəldiyi gün bildi də, sən axtarıramın artıq adından bilir ki, necə kömək eləmək lazımdır. Bezib qaçacaq Mircəlal bəy. Mən əl çəkmirəm. Mən deyirəm ki, gəlmisinizsə insanlara kömək eləyin. Çox sağ olun ki, siz də gələn kimi 10 nəfər bir əməliyyata götürdü. İndi ad günümlə də bağlı 13 nəfəri də bir götürəcək əməliyyata. İnşallah. Hamısı da çox yaxşı olacaqlar. Hamısı da gözlər, necə gördüm orada, gözlər gülü alın. Necə, üzünüzü bir-bir, gözəl üzünüzü görsünlər, gözəl gözünüzü görsünlər. Hər birinizin axşamı xeyir olsun. Necə əməliyyat elədi dizindinə? Var bu doktorda? Xeyir, yoxdur. Həqiqətən yoxdur. Halal olsun. Həm Xoşqədəm xanım biz ona göstərdi, təhvil verdi. O da bizi
O da bizi kabul elədi, sağ olsun. Onun komandasına təşəkkür edirəm. Xoşqədəm xanımın komandasına təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Biraz niyə dağınıq dayanırıq? Biraz yaxın gəlin. Mən də çox təşəkkür edirəm sizə və Gülşən xanıma. Allah sizə uzun ömür, can sağlığı versin. Mənim bu gözümü əməliyyat elədiyinə görə. Yaxşı görürsünüz. Çox təşəkkür edirəm. Yaxşı dedim, mən orada qapının ağzında gözlərim ki, mən gəlirəm. Hə, bir qalır bu sol gözümün orada görür. İnşallah. Yəni bir-bir də hamısını və burada nə var mı burada gələn Gülşən xanım üçün bir əlinizi qap. Bütün studiya Gülşən xanım istəyir. Allah var eləsin. Gülşən Dikmən qalxın ayağa. Çox sevindim. Yoldaşım niyə özü qalxmır? Niyə orada da qadın qalxacaq? Qalxın ayağa, siz oturun. Qalxın ayağa. Yəni bu gözəl anadır. Gülşən xanım 3 nəfər bu tərəfdə 4 5 6 6 nəfər də burada. Deməli, 6 nəfər də bir 7 nəfər də gəlsə mənim ad günümə tam düzəlir. Yanvar 13 ad günümdür Mir Cəlal bəy. 13 nəfər də belə Gülşən xanım götürdü. Gəlin bir alqışlayaq Gülşən xanımı. Sizə də təşəkkür edirəm ki, gəldiniz. Minnətdaram. Buyurun. Sağ olun. Sağ olun. Allah Gülşən xanım çox sağ olun. Bu çiçəklər sizindir, mənim onlar yox. Onlar sizin üçündür. Yox, mən sizə verirəm. Çox sağ olun. Çox təşəkkür edirəm. Əyləşin. Buradakı həkimlərə təşəkkür edirəm. Bizim burada olan da, olmayan da, bizlə əvvəl işləyən də, işləməyən də, yəni həqiqətən də bura gələn həkimlər hər biri yardım edib insanlara. Çox sağ olsunlar. Çox təşəkkür edirəm və mən Xudaverdi ilə bağlantı var mı? Çünki Aydanın anasının qətlində şübhəli bilinən şəxs artıq gəlibdir studiyamızda da. Onu dəvət etmək istəyirəm studiyaya. Mənim üçün maraqlıdır Aydan. Sən hazırsanmı onlarla üz-üzə gəlməyə? Hazıram. Hazırsan. Bəli. Çətin olmayacaqmı sənə? Çətin. Aydanın 28 il əvvəl anasının qətlində şübhəli bilinən şəxs studiyadadır. Bütün gerçəkləri bizə açacaqdır və həmən gecə o qətil ki vardı, o qətl hadisəsi ki var, hər kəs deyir ki, qan padvala qədər getmişdi. Çox maraqlıdır. Əgər boğulmuşdusa Rübabə və qaynanası, boğularaq öldürülmüşdüsə, bəs padvala axan qan kimin olubdu zirzəmiyə? Axan qan kimin qanıydı? Həmən şəxs studiyamızdadır, amma Ölkə Xəbərə mi ayrılırıq? Ayrılaq Ölkə Xəbərdən sonra kanalı dəyişmək çox maraqlı olacaq. Mənə indi deyirlər ki, Xudaverdi zəng eləyib, Rəmzinin atası efirə bağlanmaq istəyir. Amma Xudaverdinin zənginə qədər, bəlkə bağlayaq Şahin, bağlayaq. Aydanın anasının qətlində şübhəli bilinən şəxs studiyaya gəlir. Xudaverdi ilə bağlantını yaradaq. Rəmzini bir müddət öncə biz Rusiyadan tapıb gətirmişdik. Daha doğrusu atasını axtarırdı. Atası ilə görüşdü. Ata Naxçıvana götürdü, apardı onu. Və sonra da saf sağlam Rəmzi indi artıq danışa bilmir. Bloklarda yatır. Ata Xudaverdi nə deyəcək buna? Xudaverdi, hal-hazırda xəttədir. Bəli, bəli, xoş gəlir. Rəmzi, bir saniyə, Rəmzi, atan telefon xəttindədir. Xudaverdi, mən bilirəm ki, siz bizi daim izləyən bir tamaşaçımızsınız həm də. Oğlunuzu yəqin gördü studiyada. Bəli, bəli, xoş gəldim xanım. Vur, gəldim, bəhbəhlə apardın, göz yaşları töktün o görüntülər indi. Yəqin sən də izləyirsən efirdə. Yəni, yəni sən indi nətər sonra attın çölə, ay qardaş? Xoş gəldim xanım, öncə sizi salamlayıram və orada oturan hər kəsi salamlayıram. Siz deyirsiniz ki, xoş gəldim xanım, mən onu atmışam da belə çıxır ki, küçüyə. Amma o elə deyil, əksi başqa cürdür. Vəziyyət deməli, başqa cürdür.
Bəli, bambaşqa cür. Mən belə deyək, siz və sizin kimi milyonlarla tamaşaçım var. Burada da onlarla, minlərlə insanı qovuşdurmuşam. Mən demirəm, Rəmzi deyir. Ona görə nə sözünüz varsa ora ünvanlayın. İndi deyin görüm nə edəmisiniz? Mən ünvanlayıram. Mən sizə ünvanlamıram. Sizdən razıyam. Mən sizdən narazı deyiləm. Aha, aha. Rəmzi deyir ki, atam məni eşiyə atıb, çölə atıb, küçəyə atıb, mən işləyib gətirirəm, atam yeyir. Elə bir şey deyir. İnan Allaha ki, Xoşqədəm xanım, bu belə deyil. Bambaşqa şeydir. Birinci, onu evdən mən çıxartmadım. Onun əməlləri onu. Özü öz əməllərinin qurbanı oldu. Hansı əməllərin? Hansı əməllərin qurbanı olub? Xoşqədəm xanım, işə düzəltdiyim motorist idi, motoristlərin yanına. Getdi işləməyə ay 1500 manata. Səhər işə göndərdim, sabah səhər gəldi. Narkoman vəziyyətində, içkili vəziyyətdə. Öhdəsindən gəldim, bağışladım. Bu proses davam elədi, ta bir ay. Mən bunu sənədlərində düzəltdim. Üzr istəyirəm, hər kəsdən üzr istəyirəm, qat-qat üzr istəyirəm. Onu o yaşında, mən hətta... Onun üçün nələr eləmədim? Nələr eləmədim? Bunu səsimi eşidən, hər kəsdən xahiş eləyirəm. Məni tanıyan, tanımayan, bilən, bilməyən. Qoşulsun efirə desin. Bu Naxçıvan qəşək bilir. Mən onun üçün nələr eləmədim? O nə edir? Maşınları alıb. Nələr deyirsiz? Deyirsiz nələr eləməmişəm? Nələr eləmisiz? Yox, o söhbəti xahiş eləyirəm. Nələr eləmisiz? Deyir də. Söhbət dünya sərvətindən getmir ki, söhbət ona verilən saf sevgidən, ata məhəbbətindən getmir. Onun dəyəri ola bilməz. Düz eləmisiniz? Qardaş, nə atmaqdan danışırsınız? Deyə bu adam uşaq da onu atsın. Siz belə danışmaq olmaz axı, bu adamın 18-dən çox yaşı var. Nə dil bilmir, nə burada heç aram tanımır. Bu adam görməm, bu vəziyyətdə qalır. Beyin pərçəngindən əziyyət çəkən pasiyyətdir. Atanın təqsiridir ki, bir-bir danışaq, lütfən dostlar, hər dəfə mən xəbərdarlıq eləyirəm. Oğlara xoşdur ki, bu cəsini nələrə döyülsün. Səsi kəsin, tam kəsin səsi. Siz səsinizi bağlatdırmışam mən, dostlar, səsinizi bağlatdırmışam. Mən hər birinizdən rica edirəm, biz böyük insanlarıq. Çox xahiş edirəm, artıq belə kəskin deyirəm də sözümüz. Bir-bir danışaq. Biz səsinizi bağlatdırmışdıq, ona görə tamaşaçı eşitmirdi. İndi başlayın. Buyurun, Əli. Yo, mən demək istəyirəm ki, yəni deyirlər ki, atıblar. Axı, atmaqdan söhbət gedənməz, bu adam böyük yaşlı. Neçə yaşınız var? Danışa bilmir. Eşidir, mən başa düşür. O özünü... Atasının etdiyi səhvlərə görə zülüm əziyyəti görür. Siz hardan bilirsiniz bunu? Bu adam bura normal gəlib gedib Naxçıvana. İndi burada hansı... Döyüksün. Başa düşürəm, burada hansı proseslər baş verir, biz onu bilmirik. İcazə verirsiniz, Xuda verdi danışsın. Buyurun, Xuda verdi. Danışsın, baxaq görək nədir? Böyük yaşlı insandır, nə atmaq? Əli, bir dəqiqə, Xuda verdi. Atmaq nədir? 28 yaşı var Rəmzinin. Xudaverdi onu işə düzəldib, işə gedib, maaş da alıb, amma sonra birdən-birə nə baş verdi? Xoşqədəm xanım, mən bunu səhər işə göndərirəm, ayıq, tayıq dururam, hər kəsdən qabaq onu durguzuram, uşaq kimi yanında dururam, əl-üzünü yudurduram, üstünə başına fikir verib, işə göndərirəm, bu gedir, sabah səhər gəlir mənim üstümə. Və narkoman vəziyyətində, içkili vəziyyətdə mən nəyə görə gecə səhərə qədər yoldaşımla özüm küçədə qalıb, qapı-qapı, şəhər-şəhər polis bölməsindən müradiyyət edib, polis maşınlarında rəmzi axtarmalıyam. Niyə? Bəs atmaq bir sualı verim. Mən birincisi, siz bilin ki, onu müayinə eləyib, onun narkotik asılısı olub-olmadığı müəyyənləşdirmək çətin deyil. Onu burada yoxladılar, bilərik ki, siz düz deyirsiniz, səhv deyirsiniz. Yəni, bu bir. İkincisi də, imkan verin, siz məni manipulasiya eləyə bilməzsiniz, fikrimi yayındırmayın. İkincisi də, əgər sizin evladınızın narkotikdən, içkidən asılı olduğunu iddia edirsinizsə, ay Xoşqədəm xanım, küçədə qalan bir oğlan narkotik və içki asılısı olsa, onun siması belə təmiz olmaz. Üstəqələ, özü də onkologiyadan əziyyət çəkən pasiyent, bu adam, o narkotikdən əziyyət çəkən, küçədə qalan
alkoqolik bu sifətdə ola bilməz. Bəli, uşaq müalicə alardı. Bəli, müalicə olardı. Cəmiyyətdə sağlam bir övlad kimi insan. Bir-bir xahiş. Bəli, aparmalıydı müalicəyə. Atmaq lazımdır uşağı. Mütləq. Onu hər kəsə çətin vəziyyətində elə övladını atsın çünki. Bəli, bəli, əgər sizin oğlunuz düşünürdüsə ki, içki, narkotik düşkünlüdürsə, onda siz onu müalicə eləməli idiniz. Atmalı deyildiniz küçəyə. Xuda verir. Eşidirsiniz məni. Mənim sualım var sizə. İcazə veririk mi bu adam danışsın, öz sözünü desin? Bu adam deyir ki, içki... Mən ciyarım yandığı qədər, orada oturanlar heç birin ciyarı yanmaz. Mən atayam, 30 il, 28 il onun həsrətini çəkən mənəm, oradakılar da. İndi gətirdim el içində, rusba elədi məni. Mənim atama, ağbitəy anama, ağzına gələn pis-pis layaqət sözlər dedi o. Mən onu bağışlamayacağım, heç var. Mən ürək həstəsi oldum da artıq. Mən onun üzvatına, onun əlinə qandal vurub. Bakıya yola salan mən deyiləm. Gör nə yazıb. Xuda verdi, o yazıbdı ki, siz yalan danışırsınız və aktyorsunuz. Sizin haqqınızda oğlunuz yazıb. Siz bilirsinizmi ki, sizin oğlunuz danışa bilmir, Xuda verdi. And olsun Allah'a, araşdırın nömrəni. 6 gün bundan qabaq mən özüm ona zəng vurdum ki, Rəmzi, Sumqayıtda axrana işləyirsən. Vəziyyətin necədir? Dedi, Bakıdayam. Pulun varsa mən 20 manat göndərəm. Aa, 6 gün bundan öncə danışdı. Bəli, and olsun Allah'a, Xoşqədəm xanım. Xahiş edirəm, araşdırın nömrəni çıxardım. And olsun Xaliqə, and olsun bizi yaradan o tək qüdrət sahibi olan Allah'a. Yanıram, ziyarım yanır, Xoşqədəm xanım. Bəli, icazə verək. Mən o qədər layaqətsiz bir insan deyiləm, yalan danışam. Deməli, yalan danışır bizə. Necə öyrənə bilərik, doktor, necə öyrənə bilərik? Mən o ailəm hamı tanıyır. Mən kasıb o. Bəli, demirəm. Fəhləyəm, omuz altında işləyirəm. Sən benzətəmədim narkotik bağımlısına. Yox, narkotik bağımlısını demirəm. Yəni, onun danışa bilməməyi. Ata deyir ki, o danışıbdır. Yəni, 6 gün kimi aydın olan bir məsələ var. Deyə yazıbdır ki, mən onu artıq bir ilə yaxındır ki, görmürəm və eşitmirəm. Xoşqədəm xanım, and olsun Allaha, araşdırın, axı siz buna güdüz də yetir, səlahiyyətiniz də var. Nömrəni atın, WhatsApp-ınıza baxın, araşdırın. İstanbuldaydım, ürək xəstəxanasına getmişdim, orada mən iki dəhə zəng vurdu mənə. Dedim, bana, yo, bu, zəng vurdu, siz araşdıra bilərsiniz, siz telefonunuza gələn zəngi, danışığı siz çıxara bilərsiniz. Yani, siz onu çıxarın, gətirin bizə, sübut eləyin ki, bu, budur. Yəni, oğlan deyir ki, mən onu bir ildən çoxdur ki, eşitmirəm, yalan danışır. Bir də verilişə müraciət edən axıç özü deyil. Bir, ikincisi, verilişə sizin oğlunuz müraciət eləməyibdir. Verilişə ona baxan qadın gün. İcazə verirsiniz, dostlar. Xudaverdi bəy, sizin oğlunuz bizə müraciət eləməyib. Bizə müraciət eləyən tamamilə fərqli insandır. Başqa bir qadındır, onu blokda yatarkən görən qadındır, tanıyıb zəng eləyib. Başa düşürsünüz məni? Mən başa düşürəm, Xoşqədəm xanım. Olsun, qeyri bir insan olsun, o da insanlıq axı bilmədən insandır. Kim olar üzülər ki, bu blokda niyə belə yatır? O xanım buradadırsa mikrofon verək də, üzünü göstərmədən dərhal ona mikrofon verək. O xanım bilmir axı, o uşaq məsəbəbə gəlib düşüb Bakıya, neyini yiyib? O valideyn o qədər daşürəkli deyil ki, onu atsın eşiyə. Yenə deyirəm, onu mən eşiyə atmamışam, Xoşqədəm xanım. Onun özü öz istəyinə gedib, bir. İkinci, qanunu cəhətdən yanaşanda Xoşqədəm xanım, mən məcburam onu saxlayam. Yox, məcbur deyilsiniz. Ay, atanız oldu rəhmət, dinləsarım sizə. Getsin, özü özünü dolandırsın, niyə padiyezlərdə yatır? Başqaları kimin çalışsın, vuruşsun, işləsin, özünə gələcək qursun. Zənn etsin ki, mən ölmüşəm. Niyə çıxır aciz orada özünü reklam eləyir, artist? Niyə? Mən bu Naxçıvana gəlib özümə yurt quranda dədəmin bir ayağımda bir zorabını belə gətirmədim. Özüm elədim. Xuda verdi, o yazır ki, o məni narkomanlar döydükdən sonra mən bir il yarımdır ki, telefonsuzam və telefonla gəzməkdən qorxuram. Yəni, mənim heç vaxt telefonum olmayıb ki, atama zəng eləyəm. Yəni, sizin yalan dediyinizi iddia edir oğlunuz. An bitirəm qıldığım o namaza. Bizi yaradan gecəni gününüzü bizə bəxş eləyən Allaha. Xoşqədəm, ürəyim dolub. An olsun, dözə bilmirəm ta artıq.
Yeter. Niye müalicə məntəqəsinə aparmadınız? Deyirsiniz, ciğerim yanıb. Ciğeri yanatı övladını müalicə məntəqəsinə aparardı. Övladını atmazdı. Deyirsiniz, zəng eləmişəm. Zəng eləmişsiniz, buyurun, sübut eləyin. WhatsApp'a yazmışsınız, sübut eləyin. Telefonunuzda durdu. Gəlin, həmən xanım buradadır, Xudaverdi. Bircə dəqiqə deyəm, mikrofonu götürür, üzü görsənmədən. Xanım, siz Rəmzini harada görmüşdünüz? Necə? Rəmzi bizim blokda qalırdı. Sizin orada blokda yatmışdı. Qalır? Bəli, bəli. Üzərində bir idman paltarı var idi, heç nə yox idi. Nə vaxt gördünüz təxminən? Dördüncü, keçən həftənin dördüncü günü idi. Keçən həftənin dördüncü günü. Siz hardan tanıdınız ki, o səni axtarırma çıxıbdı? Mən səhər işə gedəndə orada yatmışdı. Axşam gəldim, gördüm, yenə yatıb. Aha. Yemək vermək üçün yaxınlaşanda kağız uzatdı mənə. Kağızda yazmışdı ki, mən Rusiyadan Xoşqədəm xanımın vasitəsilə gəlmişəm. Atam məni aparıb Naxçıvana. 4 ay sonra bilə-bilə ki, mən burada tanışım yoxdur, məni göndərdi Bakıya. Xudaverdi, eşitdin də xanım nə dedi? Bəli, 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 Xoşqədəm. Bir saniyə, icazə ver. Bir saniyə. Xudaverdi, eşitdin mi? Bəli, bəli, eşitdim. Yəni, aparandan 4 ay sonra sən bu oğlanı göndərmişsən Bakıya. Bu oğlanı necə göndərdik? Sənət verilmir. Siz özünüz savadlı adamsınız. Mən onun metrikasını yenidən çıxartdım. Şəxsiyyət vəsiqəsi aldım. Komissarlıqda çota saldım. Onu evin üstünə çota aldım. Axı bu 4 aya sığışan prosesdir. Siz özünüz fikirləşin. Miami biletə qədər onu aldım, verdim. Onun burnunun deşiyindən gəlsin. Mən aç, sus, ondan buna pul dilənərək onu sənətlərini düzəltdim ki, qoy mənim balam xoş gün yaşasın. Balam neynədi? Bircə dəqiqəlik, bircə dəqiqəlik ayrılırıq, dostlar, bir dəqiqəlik. Valla, Xudaverdi, neyini indi biz, nə deyirsiniz? Oğlunuz buradadır, pis vəziyyətdədir. Mənim ağzım deyil, Xoşqədəm xanım, xaric edirəm. Mənim ömrüm hara kimin gedəcək bilmirəm. Artıq ürək tutması olur. Oğlunuz deyil, bə kimin oğludur bu? Getsin, yaşasın. Əməllərini düzəlsin, Allahdan üzülsün. Getsin, yaşasın. Vəssalam. Ay Xudaverdi, oğlunuz blokda yatır. Bax, bu gecə də kimsəsiz küçədədir. Niyə yatır? Əlin zəhmətindən işləyənlərin hansından ayrəsikdir? Hansından ayrəsikdir? Getsin zəhmət çəksin, işlə, harada işlədi, Bakıda orada uğurluq elədi. Bəs burada bağrınıza bastığınız oğlan var idi, o sizin oğlunuz deyilmi? Necə? Bax, burada qucaqlayıb gözyaşı tökdüyünüz, siz onda yalandan mı ağlayırdınız? Xeyr, mən ona umudlarla gəlmişdim, umudsuz gəlməmişdim, Xoşqədəm xanım. Mən nə umudlar elədim, qabağıma ilan çıxdı, ilan. İlan. Oğlunuz yazıbdır ki, oğlunuz yazıb mənə ki, hörmətli Xoşqədəm xanım, məni bu sığınacağa yerləşdirin, sizə... nə yazıb? Yəni İsmail Jitan Vechna. Hə, yazıbdı ki, məni deməli oğlunuz mənə məktub yazıbdı ki, Xoşqədəm xanım, mən xahiş edirəm məni bir sığınacağa yerləşdirin. Mən orada daimi yaşamaq istəmirəm. Mənə kömək edin ki, mən geri Rusiyaya dönüm. Mənə orada tam daha yaxşı, daha asandır. Orada mənim evim var, dostlarım var. Və mənə kömək edəcəklər, çalışım. Mən deyir, burada yaşadığım 2 il ərzində başa düşdüm ki, çox böyük səhv eləmişəm ki, atamı tapmışam. Vay, vay, dəhşətdir. Katorum, ya, вообще не нужен. Deməli, моя сестра и брат, они... Kimindən qabarit mühəkətən? Katorum, как... Aaa, siz... Sənin o qardaş bacıları haradadır ki? Sizin övladlarınız sizlə necədir münasibətlər? Neçə uşağınız var? Mən bir oğlum var, bir qızım var. Çox gözəldir. Onun ucubatı var. Sistra Aysun bana xəstədir deməli. Ates yeni pomagayt. Aaa, bu yazıbdır ki, yazıb sizin qızınız çox xəstədir. Və siz ona belə kömək eləmirsiniz. Deməli, Turqud...
Ve Turgut'unuz Turgut əskərdədir de orada kontraktla deyir çalışır ve bütün pulunu bacısına gönderir. Benim burada hiç kesim yoktu, yerim yoktu. Eğer sizin o ailenle münasibetleriniz yoksa bu prosesleri hardan bilirsiniz? Ha? O deyir, kardeş, orada olmuştur da. Orada yaşayıp ki, bu, bu kişi diğer uşağına, uşağına da bakmıyor. Xudaverdi, Xudaverdi, deyir siz Aysuna ve Turguta da bakmırsınız. Kızınız ağır qan xəstəliyindən əziyyət çəkir. Onu belə oğlun Turgut saxlayır. Mən Aysundan xahiş edirəm, Aysun bağlan da efirə. Mən bilmək istəyirəm, həqiqətən Rəmzi doğruları mı danışır mənə? Mənim o iki uşağım. Mənim annemin başımın tacıdır. Onlar kızıldır. Kızıl Xoşqədəm xanım. O insan o balalarımın adını ağzına almasın. Onların adı ona yaraşmır alsın. Lazım deyil. Mən balalarım için ne lazım? Xudaverdi. Xudaverdi. Övladlar valideyni seçmeyen kimi. Valideyn de övladları seçmir. Rəmzi, Rəmzi, Rəmzi. Sizin oğlunuzdur. Mənim sizden ricam, əziz kardeşim. Oğlunuza sahip çıxın. Mən seçmiş olsaydım əgər, mən əvvəldən efirə çıxıb onu qəbul eləməzdim. Oğlunuz bu gecə küçədə yatacaq. Xuda verdim, mən nə edim? Yatsın. Yatsın, dəhşət. Bəli, yatsın. Sizə mənim sözüm yoxdur artıq. Güzəldən insan öncə özünü düzəltsin, Allaha getsin. Atasız, atasız, başa salın, örgədin, siz düzəldin. Övladını sizi seçmişdi ata kimi. Deyirsiniz narkoman idi, filan idi vs. Niye aparmırdınız müalicə müəssisəsinə? Niye müalicə elətdirmirdiniz? Səhv eləyirdi, başa salardınız, izah edərdiniz. Atasız, aqsaqqalsız. Etmişsiniz mi? Söhbət etmişsiniz mi? Bir qabağınıza qoyub övladınızı, bir övlad kimi izah etmişsiniz mi? Sizden. Siz heç nankor adama ömrü boyu rast gəldiniz həyatınızda. Ne deyir? Nankor. Nankör bir insanı neyse anlatmağa... Valla tamaşaçıların bir sözünü soruşaq da. Bir dəqiqə. Tamaşaçılar razısınız mı Xudaverdiyinə? Baxın bir. Ne yazıbdı? Mənim atam yoxdur. Bunu yazıb sizin oğlunuz. Mənim atam yoxdur deyir. İstediği kimin ata istiydi, ama karşısında başka ata gördü. Neye? Oğlanın xəttinə buyurun, baxa bilərəm vərəqdə. Buyurun, baxın, xəttinə və mən bu arada təşəkkür edeyim sponsorlarımıza. Nevroloqumuz Jalə Qarayevaya təşəkkür edirəm. Türkiyənin Ankara Xəstəxanasında uzun müddət çalışmış bir nevroloqumuzdur. Əsəbilik, panik atak, təşviş həyəcan pozuntuları, baş gicəllənməsi, epilepsiya, qıcı olmalar, migren, yaddaş problemi. Bax, bu kimi problemlərinizlə bağlı 053-363-1002, təkrar edirəm, 053-363-1002-yə Jalə xanım Qarayevanın mərkəzinə müraciət edə bilərsiniz. Həftənin 6 günü çalışır. Doktor Bəhruz Səlimova təşəkkür edirəm. Qeyd edim ki, Türkiyədə ixtisaslaşmış doktor Bəhruz Səlimov regionun tanınmış ümumi cərrahı, əgər mədaltı, vəz, qaraciyər, dalaq, öd kisəsi, öd yolları xəstəliklərindən əziyyət çəkirsinizsə, siz Bəhruz Səlimova müraciət edə bilərsiniz. Diagnostika, müalicə və əməliyyat elə anındaca edir və bizim peşəkar bir doktorumuzu 070-579-8833 əlaqə nömrəsidir. 070-579-8833 əlaqə nömrəsidir. Uroloq-androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Bütün uroloji-androloji problemlərinizi Bəxtiyar Hüseynova müraciət edə bilərsiniz. Əgər böyrək daşından əziyyət çəkirsinizsə, kişi sonsuzluğundan əziyyət çəkirsinizsə 055-694-4050 055-694-4050-yə zəng edə bilərsiniz. Sleepers uşaq bezlərinə təşəkkür edirəm. Türkiyə istehsalıdır. Dünyanın 50-dən çox ölkəsində satılır. Avropanın belə deyək, ən inkişaf etmiş ölkələrində Almanya, Fransa, İtaliya, Belçika kimi ölkələrdə satılır. Sevərək analar anır övladlarına. Düz 12 saat uşağınızın dərisini quru saxlayır. Sleepers Persdən başqa bez yoxdur və almayın körpələrinizə, bunu mən deyirəm. Bugün bu həyatda, cəmiyyətdə, Bakı şəhərində, Bakı küçələrində bunun kimi 28 yaşında, bundan daha da yaşda balaca olan insanlar var.
Onlar özleri yaşayırlar, işləyirlər, özlərini saxlayırlar. Bir dəqiqə görək, bircə dəqiqə. Ona görə də o atanın bir dəqiqə xətti görək nədir də? Bir görək xəttə niyə baxdı bizim? Demək, Xoşqədəm xanım, mən nəyə görə bu xətti aldım baxam? Düzdür, mən qrafoloq deyiləm. Amma bir çox məsələləri bir psixoanalitik kimi aydınlaşdırmaq çox rahatdır. Bu insanın, burada digər psixoloqumuz da var, həkimimiz də var, çox səlist xət yazısı var. Bu insan bütün o məkkiznak deyirik də, yumşaldıcı işarələri. Yəni deyirsiniz ki, bunun dediyi heç bir pis vərdiş yoxdur onda. Və o insan qətiyyən nə narkotik, nə alkoqolik asılısı olan bir insan siması yoxdur. Mən zəng vuran insanın bir sözünə də inanmıram. Sadəcə olaraq o, sizin o efirə görə gəldi, biraz da onda teatrallıq danışığından hiss olunur ki, var. Xasiyyəti demonstrativ xarakterli bir insandır. Gəldi, fikirləşdi ki, necə ki, bir oğlu işləyib, amma, bu gündəri amma Elmir, gəlin beləliyə, Xudaverdinin üstə çox etməyək. Çünki biz özü yaxşı bir sual verdi ki, siz nə vaxtsa nankor insanla rastlaşmışsınız mı? Mən nankor insanla rastlaşmışam. Və rastlaşmaqda da davam edirəm. Ona görə gəlin çox getməyək onun üstünə. Vay o gündən Allah valideynlərə, mən bütün valideynlərə bir dənə arzum var ki, Allah sizi nankor övladla üz-üzə qoymasın. Mənə Rəmzi, gəl belə deyək də, mən sənə istəyirəm atan sahib çıxsın. Amma bir dənə sual verəcəm sənə, mənə doğru denən, düzün denən, mənə ki demişdin, ha, beynimdə şiş var. Beynimdə, Əli, icazə verirsiniz mi? Əli, icazə verirsiniz mi? Xahiş edirəm, mənə bir dənə sualıma cavab ver. O, mənə ki demişdin, ha, beynimdə şiş var. Bu, neçə ildə o beynində şiş qalır mı hələ? Var idi mi, yoxsa... Dəhşətdir. Bax, görün, bu boyda aksiyalar keçiririk. İndi bu dəqiqə Ayşəni çağırırdım, ay Mircəlal bəy, nə ilə uğraşıram? Bilsəm, heç onları görüşdürməzdim. Bu arada aksiyalarımız davam edir. 27 dekabrda zob doktorumuz, cərrah endokrinoloq Xəqani Həsənov Qəbələdə olacaqdı. İndidən deyim, qeyd eləyin, yazın ki, doktorun qəbuluna gedin Qəbələdə 050-603-81-82. 050-603-81-82 bizim zob həkimimizin aksiyasıdır, zob xəstəliyindən əziyyət çəkənlər ayın 27-si Qəbələdə olacaq bizim doktorumuz. Nə yazdı? Dəhşət. Ayşəni dəvət etmək istəyirəm. Ən önəmli nöqtədir bu. Deyir ki, Naxçıvandakı snimka, deməli o çıxarıblar snimka. Rengen. Müayinə sənədlərində çıxmayıbdı. Amma Rusiyada çıxıbdır. Bu necə baş verir, ay doktor? Vəssalam, yalan kökdən başlayır, yalan. Belə çıxır ki, mən başa düşə bilmirəm. Atanı... Yox, bir deyək. Atanı görən kimi... Necə baş verir, adam yalan danışır. Adam deyir ki, mənim başımda şiş var. Onda əgər belə olsa bir dənə söz var, alma öz ağacından uzağa düşmür. Onda belə çıxır ki, alma öz ağacından uzağa düşmür. Mən başa düşə bilmirəm. Azərbaycana gələndə bu şiş yoxa çıxdı. Azərbaycanı görən kimi Rəmzi şiş yoxa çıxıbdı. Bu adam başdan ayağa yalan danışır hər şeyi. Mən onu gözlərindən hiss eləyirəm. O kişi çox vicdanlı adamdır. Və siz sonra o kişidən üzr istəməli olacaqsınız. Kiminsə gözündən yalan doğru danışmaq hiss olunursa, vəkilə deyir ki, o zaman elə hər kəsin elə gözünə baxıb mühakimə eləyək də biz onda. Niyə xəttə baxıb mühakimə eləmək olur? Deyir, zəng eləyək. Xəttə baxıb mühakimə eləmək olur, amma gözə baxıb yox. Bax, Mənə də bu 10 illik təcrübə deyir ki, günahkar bu oğlandır. Deyir ki, bir dəqiqə, yazıbdır ki, Naxçıvanda bir dəfə deyir müayinə etdilər, amma Rusiyada 3 dəfə. Nə olsun? Yəni, bu müayinəni bir də eləmək olar da, xoş qədər xanım. Mikrofon, bir dənə mikrofon verin mənə. Mircəlal bəy, deyirəm bir də təzdə müayinə. Bir dəqiqə, bircə dəqiqə. Valla, mən kənardan izləyirəm, müəyyən şeylər burada qarışıb. Əslində, biz müəyyən hisslərimizi, düşüncələrimizi professional işlərimizə qarışdırırıq. Məsələn, mən şəxsən hörmətli vəkilimizin bu dəqiqə professional tərəfindən deyil, hadisə hissləri ilə yanaşdığını görürəm. Yəni, qanunumuz qanun. Bəşəri qanun. Yox, özür istəyirəm. Bura insani yanaşmaq lazımdır. Mənim fərq qoymursa fikrimi çatdırmağa. Yəni, demək istəyirəm, bura məhkəmə zalı deyil. Yox. Bir dəqiqə, Əli, bir cəsani. Siz hər hansı bir sübut olmadan qarşı hər iki tərəfi heç kimsə mühakimə eləyə bilməz. Siz iki dəqiqədən bir deyirsiniz ki, atasıdır, baxmalıdır.
insan həddi buluq yaşını keçib. 28 yaşında. Ne deyilmi? Keçib. Üzr istəyirəm, sizin neçə yaşınız var? Təqribən 10 yaşda olarsınız da. İşləyirsiniz, əmək fəaliyyətinə məşğulsunuz, özünüzü saxlayırsınız. Mən də həmçinin burada oturan bütün insanlar da həmçinin. Biz müəyyən işləri qarışdırmayaq bir-biri ilə. Biz fakt ki, atanın övladına sahib çıxmağı mı istəyirik? Ata istəmir, övlad da istəmir. Biz burada nəyi mühakimə edirik, nəyi müzakirə edirik? Bizdir, niyə atmışsan? Niyə bu çöllərdə, küçələrdə qalır? Bir dəqiqə, rəmsin sən niyə atmırdı? Onu atmayıb, bir saniyə. Aparmırdı. Mən bu veriş ərzində sizə izah edə bilmədim ki, nədən atmaqdan söhbət gedir? Bu adamın 18-dən çox yaşı var. 28 yaşı var. Hansı atmaqdan niyə sahib çıxırdı o zaman? Bəs niyə aparırdı? Əgər bu adam küçələrdə qalacaq, niyə aparırdı? Siz deyirsiniz, küçələrdə qalırdı indi bu adam. Gəlin, belə bir sual. Bir saniyə, Əli, bircə saniyə. Bir saniyə, Əli. Rəmzi, niyə həbsxanada yatmısan? Rəmzi, həbsxanaya niyə düşmüsən? Dəhşətdir, valla. Şokdayam. Bir dəqiqə, həbsxanada belə yatıb Rəmzi. İndi bilmirəm, bu gecə də küçələrdə qalacaq. Mən istərdim ki, sığınacaq. Mən müraciət edirəm, Rəmzinin işlədiyi yerlər olub. Deyir ki, mən işləmişəm müəyyən buradayı. Mən xahiş edirəm həmin adamlardan efirə qoşulsunlar və bu Rəmzi barədə məlumat versinlər. Atanı qoyaq kənara. Çox-çox xahiş edirəm. Şükrədən xanım, bəlkə ən salamat odur ki, siz elə Medeira qospitaldan deyəsiniz, müayənə eləsinlər. Valla, mən dəhşət içərisindəyəm. Rəmzin indi bilmirəm ki, necə olacaq, nə tər olacaq. Ay xanım, mənə eşidirsiniz. Siz orada dayanın. Mənə elə gəlir ki, bir az sonra elə siz də bax oradan çıxıb gedəcəksiniz. Dəqiqə, %100 bilirəm. Ona görə sizi inşallah ki, sizdə hər şey normaldır. Sizdə nəsə sirlər açıb mənə deməyəcəksiniz. Bu arada mən qeyd edeyim ki, bizim aksiyalarımız davam edir. Nömrə 1 psixologiya mərkəzinə ailə daxili məsələlər varsa, ayrılmadan öncə, Turalla Günel kimi bura gəlmədən öncə mütləq Türkiyənin ən məşhur psixoloqları bilirsiniz, yalnız və yalnız haradadır, Nömrə 1 psixologiya mərkəzindədir. Uşaqlarınız üçün, yəni o gedib aylarla, illərlə haradasa qalmamaq üçün, uşağınız kəkəliyirsə, yaddaşında, nitqində problem varsa, Türk psixoloqlarının, məşhur Türk psixoloqlarının çalışdığı Nömrə 1 psixologiya mərkəzinə gedin. Çünki aksiyalarımız var, müayinələr pulsuzdur. 051-563-0147, təkrar edirəm, 051-563-0147. O cümlədən Nömrə 1-dən əlavə mən bir şey də deyim. Jalə xanım Qarayevanın mərkəzində də aksiyalarımız davam edir. Bütün nevroloji problemlərinizlə bağlı hara müraciət edə bilərsiniz? Təbii ki, Jalə xanımın mərkəzinə 050-363-10-02 təkrar edirəm. 050-363-10-02 Jalə xanımın əlaqə nömrəsidir. Həftənin 6 günü işləyir və bütün komanda sizin yolunuzu gözləyir. O cümlədən bizim zob həkimimiz endokrinoloq Xəqani Həsanovanın 27-si Qəbələdə olacaq. Qəbələ və Qəbələ ətrafında hər kəs zob xəstəliyindən əziyyət çəkənlər müraciət edə bilər. 050-603-81-82 təkrar edirəm. 050-603-81-82 Deməli, bir zəng var Rəmzi ilə bağlı. Rəmzi, mən çox istəyirəm sənə kömək etməyə, amma görək də. Mircəlal bəy, bayaq yaxşı bir söz dedin. Nə dedin? Hamısı yaxşı deyirəm, hansını deyirsiniz? Dediniz ki, niyə baxmayıb? Yox, indi məsələ belədir ki, indi burada mədəniyyətlərin biraz üst-üstə gəlib qarşı durması da ola bilər. Çünki indi Rəmzi heç kim işləmək istəmir. Sadəcə Rəmzi burada böyüməyib, buradakı ailə tərbiyəsi görməyib, kənardan gələn bir insandır. O müəllimin də ailəsində iri uşaqlar var, böyük insanlar var. Ola bilsin ki, arada bir konflikt yaranır. Deyirsən, xanım dırdır eləyib. Ola bilər. Yəni, konkret söz deyim. Mən bayaq sual vermişdim Rəmziyə ki, sən niyə həbsə düşmüsən? Deyir ki, anam xəstə olduğuna görə mən oğurluq elədim, ərzaq oğurluq elədim və ona görə həbsə düşdüm. Al Rəmzi, al Rəmzi, al Rəmzi, vallah nə deyim, dəhşətdir. Bir nəfər bağlanır Rəmzi ilə bağlı, bir sirr açacam deyir Xoşqədəm xanım. Siz gəlin xanım, görsənmək istəmirsiniz, gəlin bu tərəfə. Mən qaraciyər köçürməsi üçün bizə müraciət eləyən ailənin 8 yaşlı, 8 yaşı var da, o neçə?
10 yaşlı Ayşəni mən dəvət edirəm studiyaya. O bağlantı alınana qədər Rəmzi ilə bağlı mənim gözəl deməli Ayşəm gəlib. Gəl bura Ayşə. Ay Allah. Ayşə. Ayşəm xoş gördük. Bir tamaşaçıya bax. Mircəlal bəyə mikrofon verək. Necəsən? Yaxşı. Qarşıdan gələn bayramını da mübarək deyirəm. Sağ olun, mən də sizi təbrik edirəm. Çox sağ ol, mənim gözəlim. Deməli, Ayşəm 10 yaşı var. Anası bizə müraciət edib onun xəstəliyi ilə bağlı. Və Mircəlal bəy də ona görə mən dəvət etmişəm. Mircəlal bəy, yoxlamadan keçirtdinizmi? Nə olub? İllərdir qaraciyər sirozun əziyyət çəkən bir uşaqdır. Əslində, özü də görürsünüz, yaşına uyğun olaraq boyunda fiziki görüntüsünə geriliyi var. Çünki orqan çatışmazlığından əziyyət çəkir və qaraciyər transplantasiyası olunmalıdır və mütləq olunmalıdır. Zaman keçdikcə, zaman əleyhinə işləyir, məsələn, körpənin. Çünki zamana qarşı yarışır. Və ailə üzvlərindən də donorun atası müayinədən keçib, müayinə olunub. Tibbi olaraq qaraciyərin həcmidir, görüntüsüdür, sağlamlığıdır, uyğundur. Lakin bir dənə problemimiz var, artıq çəkisi var. Mütləq bir şəkildə ata arıqlamalıdır neçə ki... Neçə kilo? Valla 10 kilodan çox artıq çəkisi var. 10 kilo? Bəli. Yəni, yaxşı üzərində işləsə, idmandır, dietadır, qısa müddətə bir aya, ay yarıma, iki aya qədər o çəkini verib normal yəni, hala gələ bilər. Yəni, onda biz hələ heç bir, belə deyək, qoyaq bu məsələni, getsin ata arıqlayandan sonra bizə müraciət edirsin. Təbii ki, biz tibbi parametr ətrafında işləyirik, tibbi göstərişlər əsasında fəaliyyət göstəririk. Əgər atada hər hansı bir xəstəlik olmuş olsaydı, həyatı göstərişlə əməliyyat oluna bilərdi. Amma donor olduğu üçün, sağlam bir insan olduğu üçün təbii ki, ideal çəkiyə gəlməlidir ki, daha etibarlı əməliyyat olsun, donora zərər vurulmasın. Təbii ki, arıqlasın, arıqladığından sonra biz onu donor kimi qəbul edəcəyik, ailəyə də bunun məlumatını vermişik. Lakin arıqladığından sonra və yaxud da ki, başqa bir donor olmalıdır ailə üzvlərindən. O da bizim ölkəmizdə qanunlar var. Yox, canlı donorlardan ailənin başqa üzvü donor ola bilər. Ailənin başqa üzvü, amma yad bir insan ola bilməz. Amma təəssüf ki, bildiyim qədər ailədə başqa bir donor könüllü yoxdur. Aha. Tək atadır, atanın da artıq çəkisi var. Eşitdin? Bərabər atayla arıqlamaq lazım. Düşünürəm ki, qısa müddətə istəsə at arıqlayar. Düşünürəm ki. Çünki bizim 10 kilo deməli ata eşidilməli. Arıqlayan xəstələrimiz az olmayıb. 10 kilo ata gəlib bura. Ayşəm, ataya nəsə demək istəyirsən? Ata arıqlamasa. No. Cəhəbə, nə qədər pul lazım idi? Səhv eləmirəmsə, qan qrupu 4-dür uşağın. Ailənin demək olar ki, uyğun ola biləcək, digər üzvlər donor ola bilər, amma təəssüf ki, başqa donor yoxdur atadan başqa. Nə qədər pul? Bu dəqiqə puldan daha önəmli onun atandan donorunun uyğun olmağıdır. Yaxşı. Bir nömrəli. Sən get, get Ayşəm. İnşallah ata arıqlayar, ata arıqlayandan sonra təkrar bizə müraciət eləyin. Təkrar bizə müraciət eləyin və... İnşallah ki, biz kömək edərik. Bu arada mən Ramazan bəy sizə də təşəkkür edirəm. Çünki burada əyləşənlər hamısı biz insanlara kömək edirik. Düz indi Rəmzinin məsələsi də biraz fərqlidir. Çünki biz onu axtardıq, tapdıq, o da insanlıq dramıdır. O da, bir, o da insanlıq dramıdır. O da təbii insanlıq, ki, həyat, bəli, həqiqətən. Amma daha çox insanlara yardım edirik, daha çox insanlara kömək edirik. Və burada həkimlərimiz mənə çox kömək edir. Hər birinizə təşəkkür edirəm. Bizim Türkiyənin ən məşhur region, ən məşhur fizioterapevti ilə mən çalışıram, Ramazan Nasirli ilə. Və bugün o görüntülər gəlsin ekrana. Mümkünsə, baxın görün ki, necə yola salmışdım və necə gəldi. Gəl. Gəl görüm, gəl görüm. Ay Allah, bir göstərsin. Amma mən deyirəm, mənim qızımı göstər. Neynirəm sənin arabanı göstər məni. Bir yeri görüm, bir yeri baxım. O tərəfə get, o tərəfə, o tərəfə. Mənim balamı göstər, neynirəm mən sən mənə araba göstərirsən. Ay can, bir alqışlayın. Ramazan Nasirli, bravo sizə. Bravo, inanın yeriyə bilmirdi doktor. Xatırlayırsınız da onu. Mən də o görüntüləri tapa bilmədim.
Siz həqiqətən də möhtəşəmsiniz, doktor. Ay Allah, gəl mənlə gəz. Mənlə gəz. Mən bugünü çox arzulamışdım. İlahi, Ramazan nazirli, siz möhtəşəmsiniz. Siz mükəmməlsiniz. Tamaşaçılar, inanın mənə, bu uşaq yeriyə bilmirdi, tutaraq belə yeriyə bilmirdi. Bugün sərbəst şəkildə yeriməsi, bu mükəmməldir, möhtəşəmdir. Alqışlayın. Get, anaya doğru get. Anaya doğru get. Anaya doğru get. Bravo, bravo, bravo. Dəhşət valla, mükəmməl. Təşəkkür edirəm. Gözünüz aydın olsun. Xoşqədəm xanım, sənə, sənə rəhbərlərinə, bütün hamınıza təşəkkür edirəm. Çox sağ ol. Ramazan həkimə də çox təşəkkür edirəm. Onun bütün rəhbərlərinə təşəkkür edirəm. Çox sağ ol. Valla, siz möhtəşəmsiniz. Siz möhtəşəmsiniz. Bu gözəllik kimdir? İsmailin bacısıdır. İsmailin bacısı. Ay. Burada necədir vəziyyət? Yaxşıdır, Allaha min şükür. Davam edir mi doktor? Burada devam. Siz mükəmməlsiniz. Çox sağ olun, Allah siz razı olsun hər ikinizdən. Mən həqiqətən peşəkar doktorlarla işlədiyimin qürur hissini yaşayıram. Bax, Ramazan Nasirli Türkiyənin ən məşhur, Mircəlal bəy bilər mən nə dedim, Hacettepə kimi bir universiteti bitirmək hər kəsə nəsib olmur. Oradan uzman olmaq hər doktora nəsib olmur. Hacettepə kimi bir universiteti bitirib, oradan uzmanlıq adını alan doktorum. Çox bravo. Bax, bu insanları ayağa qaldırmaq sizə aiddir. Sizə aiddir və sizə təşəkkür edirəm. Mənimlə işlədiyiniz üçün sizə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sən axtaramda olduğunuz üçün sizə təşəkkür edirəm. Siz möhtəşəmsiniz. Ay Allah, necə sevindim. Bu uşaqları, bu uşaq yeri reklamları ayırırıq, hə? Ay, sənə qurban. Mən bu yadımdaydım. Tamaşaçılar, davam edirik bu arada. Mən tez deyim, sonra bilirəm yadımdan çıxacaqdır. Gərgindir. Çünki telefon xəttində Rəmzi ilə bağlı bir nəfər var. Bizim zob həkimimiz, cərrah endokrinoloq Xəqani Həsənov ayın 27-sində Qəbələdə olacaq. Yəni, aksiyalarımız davam edir. 050-603-81-82 050-603-81-82 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzində aksiyalarımız davam edir. 051-563-01-47 051-563-01-47 o cümlədən Jalə xanım Qarayevanın mərkəzində davam edir. 050-363-10-02 050-363-10-02 bütün nevroloji problemi olanlar müraciət edə bilər. Rəmzi, mən bilmirəm məni bağışlayacaqsan ya yox, amma mən həqiqətləri çatdırmalıyam. Bu efirdə icazə verə bilmərəm ki, kiminsə haqqı tapdansın. Alo. Alo. Bir nəfər zəng elədi, dedi ki, Xoşqədəm xanım, çalışdığım yerin adını söyləmədən Rəmzi, neçə gün əvvəl bir yerdə çalışmışsan? Bağlayır mı Səbinə? Bağlantımız olur. Hə. Oradan da oğurluq üstündə çıxarılmışsan. Düyünə necə inana bilərik? Adın demir, işlədiyi yeri demir. Bəlkə elə onun atasının bir qohumudu, əmisidir, dayısıdır. Mən inanmıram ki, məni aldatsınlar. Da bilmiyoruz. Bir də ki, bu yazıq əlbəttə ki... Alo, xoş gördük sizi. Ad çəkilməyəcək, anonimlik qorunur. Çalışdığı yerin adını da deməyimiz düzgün deyil. Bağışlayın, siz Rəmzini tanıyırsınız? Xoşqədəm xanım, Allah canınızı sağ eləsin. Allah öbür versin. Xoşqədəm xanım, onlar o parkda yatırmış, parkda. Necə? Bizim əməkdaşda yaxınlaşdı, Xırdalan parkında. Xırdalanda, bəli. Bəli, parkda yatırmış. Yaxınlaşdılar əməkdaşlar, qarşılar ki, bu Rusiya vətəndaşıdır, Rusiyanın vətəndaşıdır. Siz nə kömək edə bilərsiniz? Dedim ki, valla Rusiya vətəndaşına mənə işinə. Sonra sənətlər gəldi ki, bu Azərbaycan vətəndaşıdır, Naxçıvan
Mən dedim, məhkumluğu götürün, gəlin, olmuşsa, bu bizim işə girmək üçün məhkumluğu. Məhkumluğu da məndə sənəd var ki, bunun məhkumluğu yoxdur Azərbaycanda. Aha. Əgər bunun məhkumluğu varsa, Rusiyada olubsa, Azərbaycanda... Aydındır, aydındır. Siz bunu işə götürdünüzmü? İşə götürmək yox, onun sınaq müddəti. Sınaq müddətinə götürdünüz, sonra nə baş verdi? Sonra oldu ki, ona telefon verildi, telefonu satdı. Oradan şunurlar aparıldı. Yani çok şeyler aparıldı. Yani uğurluq elədi. Bəli, bəli, bəli. Mən sizə bir sual verim. Bircə sual verim, xahiş edirəm. Rəmzi, bu təxminən nə qədər əvvəl baş verib? Haradasa bir ay bundan qabaq. Bir ay bundan öncə. Bir ay, bircə dəqiqə telefonda gözləyin. Rəmzi, deməli bir ay bundan öncə bu Rəmzi danışırdı mı? Danışa bilirdi? Bəli, bəli, danışır. Rusça da bilir, Azərbaycanda da başa Rəmzi, düşür. Rəmzi, yalan bilir, sən məni niyə aldadırsan? Danış səsini eşidək sənin. Danış səsini eşidək ya. Danışır. Atamdan danışmıram, mənim birinci telefonum yoxdur. Hörmətli vəkil müdafiə edir, dizində cavab verin. Yox, təbii ki, mən dinləməmiş heç var. Dinləmək lazım onda sonra qədər. Dinləməmiş qarşı mən o adama haq vermirəm, hələ ki. Yox, bu bir çünki ay əvvələ qədər o xanım da oradadır, yazıq xanım şokdadır, əli üzündədir. Nə iş yerini demir, nə adını demir. Məlumat anonim, anonim məlumatın doğruluğuna inanmaq var mı? Hörmətli vəkil. Qanunvericilik ümumiyyətlə anonim məlumat qəbul edilmir yeri gələndə. Hörmətli vəkil, anonim deyil, o efirdə qeyd olunur, sadəcə cəmiyyət çıxır. Deməli, yazıbdır ki, parkda deyir, yatmışam. Heç nə uğurlamamışam, mən deyir ölərəm, amma heç bir uğurluq eləmərəm. Rəmzi, parkdan uğurlamamışsan, səni işə götürüblər bir ay əvvəl, orada uğurlamışsan. Özür istəyirəm. Telefona qədər, sənə telefon veribdilər və sən bir aya qədər danışırdın. Danış, Rəmzi, gəl belə eləyək də, Rusiyaya geri dönmək istəyirsən, biz sənə kömək eləmək istəyirik. Amma aldatma bizi, olarmı? Mənim işim qalıb, mən hansı deyir işdə? Hansı işdə yazıbdı? O şəxs xəttdədir mi? Doğru, nə işinə götür? Pul verirlərmiş mi buna? Oğruq eləyibsə, niyə polisə müraciət eləmirdilər? Allah, bir dəqiqə, gəlin belə eləyək, gəlin belə eləyək, gəlin belə eləyək. Rəmzi, mənə yalan danışırsan. Rəmzi, sən mənə yalan danışırsan. Çünki elə yerdən zəng gəlibdir ki, artıq mən onların yalan danışacağını sadəcə yerin adını açıqlaya bilmirəm ki, haradır. Sən mənə yalan danışırsan, Rəmzi. Çünki elə bir yerdən gəlibdir ki, zəng, o insanın nə yazıq ki, nə adını deyə bilirəm, nə çalışdığı yeri deyə bilirəm. Sən yalan danışırsan, mənə ən yaxşısı sus və sənə biz bəlkə insanlar kömək eləyə bilet alıb Rusiyaya göndərək. Mən təşəkkür edirəm, təşəkkür edirəm sponsorlarımıza, Medeira Hospitalına təşəkkür edirəm. Qeyd edirəm ki, Medeira Hospitalının məşhur fizioterapevti, həqiqətən də o belə harikələr yaradan Ramazan Nasirliyə təşəkkür edirəm. 0 deməli 55-690-18-04, 055-690-18-04 əlaqə nömrəsidir. Jailə xanım Qarayevaya, bizim dəyərli nevroloqumuz Jailə xanım Qarayevaya təşəkkür edirəm, qeyd edirəm. 053-363-102 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. 055-563-0147. Uroloq, androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. 055-694-4050. Bizim zob doktorumuz Xəqani Həsənova təşəkkür edirəm. 050-603-81-82. İmumi cərrahımız Bəhruz Səlimova təşəkkür edirəm. 070-579-88-33. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. 050-885-70-07. Ayten Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 050-455-82-82 əlaqə nömrəsidir. Oftalmoloq cərrahımız Gülşən Dikmənə təşəkkür edirəm. 055-352-55-77 əlaqə nömrəsidir və sağ olsun sponsorlarımız ki, bizlərlə çalışırsınız. Rəmzi, mən istəyirəm ki, həmən şəxsləri studiyaya dəvət edim 28 il əvvəl. Aydanın anası Rübabə xanım və qaynanasının ölümündə suçlu bilinən, günahkar bilinən həmən iki şəxs studiyamızdadır. Müəllif və mübariz. Buyurun studiyaya.
28 il əvvəl gecənin birində Rübabə və qaynanası Gönçə boğularaq öldürüldü və həmən gecə Elşad, yəni Aydanın atası və babası yoxa çıxdı. Aydan, ilk dəfə görürsən, hə, bu iki şəxsi? Ölmə görmüşəm, amma yaxınlıqda belə yoxdur. Gəlin. Nəyin olur, qohumların olur? Mənim qohumdur. Necə yəni sənin qohumun deyil? Babamın bacısı var. Amma hər halda qohumdur da. Siz görmüşsünüz Aydanı? Nə? Görmüşəm, əlbəttə ki. Nə vaxt görmüşdünüz? İşləyir, işləyir. İbrahim kimdir? Mənim bacım oğlu. Rusiyada adam öldürən. Rusiyada yaşayıb mı? Ukraynada yaşayıb. Bəli, Ukraynada. Ukraynada yaşayıb. Orada onun ailəsi də olub, arvadı da olub, 2 dənə qızı olub. Ukraynadan niyə gəlib Azərbaycana? Gəldi də vətəndə də gəldi də istədiyi vaxt. Rübabə və qaynanası öldürülən gecə İbrahim haradaydı, xəbəriniz varmı? O həmən öldürən gündən bir gün, iki gün mü qabağa gedib, həmən o daimin üzün başını qırxıb. Hə, qırxıb. Müəllif, bircə saniyə suallarım olacaqsa. Müəllif, bir sənədə qol çəkdirmişsiniz. Bu sənədə siz qol çəkdirmişsiniz. Aydanın xalasına. Elşadın öz həyat yoldaşını öldürməsi məsələsi. Siz çəkdirmişsiniz. Amma bu sənəddir. Mikrofon. Bəs sənə... Kimə bəs? Mən bir kəlmə söz deyirəm. Mən çəkdirmişəm. Ədgən sal, ədgən. Ədgən qoy, mən bu saat. Mən də qol. Ədgən də cür sal. Olar bir kəlmə deyim. Olar. Bu cinayətin açılmasına səbəb bu oturan qızın qardaşıdır. Nə tərbə? Açılmamasına. Səni axtarıram verilişinin xüsusi sponsoru Medera Hospital. Sponsorları: uzman uroloq Bəxtiyar Hüseynov, nevropatoloq Jalə Qarayeva, doktor Bəhruz Səlimov, Slippers uşaq bezi, zob həkimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Aytən Sonsuzluq Mərkəzi və oftalmoloq cərrah Gülşən Dikmənin sponsorluğu ilə Səni axtarırama baxdınız.